Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində üz-üzə proqramının xüsusi buraxılışıdır. Hörmətli televiziya tamaşaçıları, bugün dekabr ayının 12-sidir. Bugün anım günüdür. Ulu öndər Heydər Əlirzaoğlu Əliyevi anırıq. Nə qədər ki Azərbaycan var, hər zaman ulu öndərin adı çəkiləcək. Hörmətli izləyicilərimiz, bu gündə efirimizə qonaqlar dəvət etmişik. Bir daha qeyd etmək istərdim ki, üz-üzə proqramının xüsusi buraxılışıdır efirdə və böyük məmnuniyyətlə də bugünkü efirimizin qonaqlarını sizə təqdim edirəm. Öncə hər birinizə dərin təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizdə iştirak edirsiniz. Öncə Tahir müəllim, sizdən başlayaq. Tahir Rzayev, Aqrar Siyasət Komitəsinin sədri, Milli Məclisin deputatı. Tahir müəllim, dərin təşəkkürümü bildirirəm. Məhz ulu öndərlə bağlı biz sizinlə məhz bu studiyada dəfələrlə görüşmüşük. Bu dəfə də sizi dəvət etdim. Minnətdaram ki, dəvətimi qəbul etdiniz və söylədiniz ki, mütləq olacaq. Və olduz. Minnətdaram sizə. Çox sağ olun. Azər Məlim Badamov, Milli Məclisin deputatı, İqtisadi Siyasət Sənaye Sahibkarlıq Komitəsinin sədri müavini. Azər Məlim, sizi də xoş gördük. Təşəkkür edirəm. Xoş gördük. Minnətdaram sizə. Dəvətimizi qəbul etdiniz. Azərbaycan Respublikasının xalq artisti Profesor Məsum Məlim İbrahimov. Sizi də xoş gördük. Xoş Təşəkkürlər ki, bugünkü efirimizdə iştirak edirsiniz. Və Tərlan xanım. Tərlan xanım Musayeva, iki dəfə SSRİ Ali Sovetinin deputatı olmuş, bir dəfə müstəqil Azərbaycanın deputatı seçilmiş. Tərlan xanım da bugünkü efirimizdə iştirak edir. Tərlan xanım, sizi də xoş gördük. Bir daha hər birinizə dərin təşəkkürümü bildirirəm. Bugün anım günüdür. Bugün ulu öndərin anım günüdür. Dünyada nə qədər Azərbaycanlı var, hər biri məhz bu günü ulu öndərlə bağlı xatirələrini söylüyür, paylaşımlar edir və hər bir Azərbaycanlı özünə borc bilir ki, məhz bugünkü günü anım günü kimi qeyd etsin. Hörmətli izləyicilərimiz, artıq proqramımıza başlamışıq. Öncə bir sujetimiz var, studiyamızda olan qonaqları, eyni zamanda bizi izləyən milyonlarla tamaşaçını sujetə baxmağa dəvət edirəm. Diqqət ekrana. Öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etmək. Ötən əsrin 80-ci illərin sonu, 90-cı illərin əvvəli daha çox siyasi təlatümlər, inqilabi mübarizələr və müqəddəratı təyin etmə dilemmaları ilə səciyyələnir. Azərbaycan 70 ildən sonra müstəqillik qazansa da, idarəçilikdəki təcrübəsizlik, ölkədəki anarxiya, öz mənafiyini güdən dəstələrin formalaşması, xarici təxribatlar, digər tərəfdə Qarabağda düşmənin fasiləsiz hücumları müstəqilliyi təhlükə altına qoyurdu. Real siyasi durumu vaxtında anlayıb qiymətləndirən vətənpərvər ziyalılar Heydər Əliyevə müraciət etdilər. Ziyalıların və xalqın təkidli tələbi ilə Heydər Əliyev ikinci dəfə siyasi hakimiyyətə qayıtdı. O, Milli Məclisin sədri seçilərkən, Respublikada vəziyyət heç də ürək açan deyildi. Xarici və daxili təxribatlar, iqtisadi fiasko, qonşu ölkələrlə pozulmuş münasibətlər, vətəndaş qarşı durması, insanların ümidsizliyi, vahid komandanlığa tabi olmayan silahlı dəstələr, ordunun maddi texniki baza tərəfindən zəifliyi. Heydər Əliyev öncə atəşkəsə nail oldu. Güc toplamaq, iqtisadi vəziyyəti qaldırmaq, beynəlxalq münasibətləri tənzimləmək çox vacib idi. Ulu Öndər enerji diplomatiyasını önə çəkdi. Əsrin müqaviləsi imzalandı. İqtisadi saziş beynəlxalq münasibətlərə öz töhfəsini verdi. Daha sonra Azərbaycanın beynəlxalq təşkilatlara üzv seçilməsini təmin etdi. Bir sözlə, müasir Azərbaycan dövlətçiliyinin memarı kimi tarix yazdı Ulu Öndər. Tarix yazan Ulu Öndər. Hörmətli qonaqlarımız, Heydər Əlirzaoğlu Əliyev, Azərbaycan və Azərbaycan xalqı. Gəlin bu barədə danışaq. Tahir müəllim, sizdən başlayaq, buyurun. Kürən xanım, Heydər Əliyev
təh bu gün anılmır. O hər gün, hər saat, bəli, bəli, hər an anılır və ona böyük hörmət, etiram ifadə olunur. Çünki deyildiyi kimi nə qədər Azərbaycan var, Azərbaycan xalqı var, Heydər Əliyev anılacaq, yada düşəcək və ona xalq öz etiramını bildirəcək. Çünki bu dövlətin qurucusu Heydər Əliyevdir. Müstəqil Azərbaycanın suverenliyinin möhkəmləndirilməsi onun adı ilə bağlıdır. 69-cu ildə Heydər Əliyev ilk dəfə Azərbaycana rəhbər gələndə burdakıların hər biri xatırlaya bilər ki, o vaxt Respublika ittifaqın ən geridə qalan bölgələrindən biriydi. Çox hörmətli Tərlan xanım buradadır. Bizim gəncliyimiz o dövrərə təsadüf eləyir. Və Azərbaycan iqtisadiyyatı demək olar ki, yox idi, sırf dərəcəsində. Bəli, bəli. Həm də Azərbaycanın nəinki iqtisadiyyat bərbat vəziyyəti, mənəvi böhran yaşanırdı. İnsanlar ruhdan düşmüşdü, insanlar işləmək istəmirdi. Çünki iqtisadiyyat zəif idi, dolanışıq yox idi. Və belə bir vaxtda hakimiyyətə gəlmək və ölkəni bir neçə il ərzində ittifaqın ən qabaqcıl respublikaları sırasına çıxarıb, hər il keçi qırmızı bayraqlar almaq, böyük təşkilatçılıq bacarı, qabiliyyət, həm də xalqdan birlik, səmmiyyət tələb eləyirdi. Ulu Öndər bu səmmiyyəti, bu birliyi yaratmağa bacardı. Və onun ilk şüarı bu oldu ki, insanların ruhun qaldırmaq lazımdır. Onlarda vətənə, xalqa, əməyə məhəbbət oyatmaq lazımdır. Və bundan başladı, və iqtisadiyyat yavaş-yavaş inkişaf elədi. İqtisadiyyat inkişaf eləyəndən sonra artıq Azərbaycan bir sənaye respublikası kimi tanındı. Çünki kənd təsərrüfatının inkişafı başqa sahələrə yol açırdı. Pambıqçılığın inkişafı, yeni pambıq zavodlarının yaradılması, toxuculuq sənayenin inkişafı üçün bir baza yaradırdı və Tərlan xanım yaxşı xatırlayır, o vaxtı önünə gedənlərdən biri də Tərlan xanım olub, Respublikanın ən qabası sürücü mexanizatoru kimi, hörmətli bir insan kimi o vaxtları xatırlayır. Və mən bir misal çəkim, 1969-cu ildə Azərbaycanda 299 min ton pambıq istisab olunub. Ancaq bu rəqəm 81-ci ildə 1 milyon tonu keçib. Pambıq istisabı 4 dəfədən artıq çox qalxıb. Üzüm istehsalı 6 dəfə yüksəlib. Taxılçılıq 3 dəfə inkişaf eləyib. Heyvandarlıq məhsulları qat-qat inkişaf eləyib. Bax, bunun zəminində artıq ölkə varlandı. İnsanlar da əməyə bir ruh yarandı və ondan sonra artıq digər problemlər həll olundu. İnsanlar yaxşı evlər tikdilər, maşın aldılar, ölkə iqtisadi yüksəlməklə bir çox şöhrət adamları, zat əmək adamları artıq o dövrdə ən ali mükafatlara təqdim olundular, aldılar və ölkədə böyük bir inqilab yarandı. Bu, Heydər Əliyev böyük xidmətləri idi ki, onu elədi. İndi bizim qurtuluş tariximizi 93-cü ildən bəzən analitiklər söyləyirlər ki, 93-cü ildə Azərbaycan qurtulub müəyyən bəlalardan yox. Həm də 69-cu ildə bu bəlalardan biz qurtulduq. O vaxt iqtisadi böhrandan qurtulduqsa, biz 93-cü ildə iyundan sonra biz bəlalardan qurtulduq, parçalanmalardan qurtulduq və bu da Ulu Öndərin xidmətləri idi ki, 69-cu ildə o dövrdə Azərbaycanda həyata keçirdiyi o tədbirlər, sonra Moskvaya getdi, Moskvada Azərbaycana göstərdiyi bu qayğılar, Azərbaycan xalqının mənafiyi üçün gördüyü bütün o işlər 93-cü ildə onun yenidən hakimiyyətə gəlməsinə zəmin yaratdı və xalqın tələbi ilə Ulu Öndərimiz o dövr hakimiyyətə gəldi və Azərbaycanı çox ağır bəlalardan parçalanmaqdan, vətəndaş müharibəsindən o böhrandan xilas elədi. Tahir müəllim, üzr istəyirəm, sözünüzü kəsirəm. Tamamilə doğru söylüyorsunuz. Hər tərəfdə Ulu Öndərin bir izi var. Hər zaman Ulu Öndər anılır. Birinci dəfə siyasi hakimiyyətə gəlməmişdən öncə Azərbaycanda vəziyyət
çox-çox kritik idi. Belə deyək ki, SSRİ-yə daxil olan respublikalar içərisində Azərbaycan sonuncu yerlərdən birinə tuturdu. Ulu Öndərin hakimiyyətə gəldikdən sonra aqrar siyasət sahəsində inkişaf mərhələsi başlayır. Bax, istərdim məhz birinci hakimiyyətə qayıdışı, bax, gəlişi, bax, o dövrü əhatə edir, bax, o məsələyə toxunaq. Mən toxundum müəyyən rəqamlara. Bəli. Əlbəttə ki, bu rəqamların əldə olunması o vaxt çox çətin idi. Çox çətin idi. Ancaq Ulu Öndər o dövrdə bir çox mühüm qərarlar qəbul etdirdi. Dörd mühüm o vaxta qərar qəbul olunub. Ölkədə kənd təsərrüfatının inkişafı ilə əlaqədar, üzümçülüyün, şərabçılığının inkişafı ilə əlaqədar, kənd təsərrüfatının intensivləşdirilməsi ilə əlaqədar, kənd təsərrüfatının təməcüsləşdirilməsi ilə bərabər çox mühüm dörd qərar qəbul olunub. Bu, Sovkap MK-nın SSRİ Nazirlər Sovetinin qərarıdır. Bu qərarların qəbul olunması həm də küllü miqdarda maliyyə vəsaitinin Azərbaycana gətirilməsi idi. Bəli. Çünki həmin tədbirlərin həyata keçirilməsi, kənd təsərrüfatının inkişafı ilə əlaqədar sənayenin inkişaf olunması, yeni yolların salınması, əkin sahələrinin genişləndirilməsi, şərabçılığın inkişaf etdirilməsi. Bax, bunlar çox böyük, mühüm tədbirlər idi ki, Ulu Öndər bunu həyata keçirtdi. Və unutmayaq ki, bu SSRİ dönəmində olub. SSRİ dönəmində Bəli. Olub, əlbəttə ki. Və Moskvaya gedəndə, Moskvada işləyəndə yenə də Azərbaycana qayğısını, diqqətini əsirgəmədi. Tamamilə. O dövrdə də bir çox mühüm layihələr var idi ki, onu yenə Azərbaycana tətbiq edirdi və bunun üçün təşəbbüs göstərirdi. Və onun nəticəsi idi ki, yenə də deyirəm, o dövrdə insanların həyat şəraiti də yaxşılaşdı, regionlar sürətlə inkişaf elədi, məhsuldarlıq artdı və bu məhsuldarlığın artılması nəticəsində əhaliyə küllü miqdarda vəsait gəldi. Və Tərla xanım burada etiraf eləyər ki, o vaxtı kolxozlar hesablaşma aparırdılar ilin sonunda. Bir də görürdün ki, gəlirdilər, hərə bir torba pul götürüb aparırdı evinə. Elə idi də. Ailə təsərrüfatları artdı, insanlar maşın aldılar, ev tikdilər, həyat şəraiti nə qədər yaxşılaşdı. İkinci, yenə deyirəm, Ulu Öndərin hakimiyyətə gəldiyində dedim mən, insanların ruhun qaldırmaq, mənəviyyatın yüksəltmək. Burada bir çox tədbirlər keçirildi, beynəlxalq əhəmiyyətli tədbirlər, bilavasitə mənəvi tərbiyə məsələlərinə həsr olmuş tədbirlər idi burada ki, o tədbirlərin keçirilməsi, bilirsən, Azərbaycanda o mühitin sağlamlaşdırılması idi, təhsilin, mədəniyyətin inkişafı idi. Nə qədər insan sosialist əməyə qəhrəmanı adına layiq görüldü. Bunların içərisində əmək qəhrəmanları var idi, digər sahədə incəsənət xadimləri var idi, müğənnilər var idi, rəssamlar var idi, şairlər var idi, yazıçılar var idi. Bilirsiniz, bir stimul idi bu. Xalqın ruhu qalxırdı və bunun əsasında da geniş o maşrablı işlər həyata keçirilirdi. Bax, bunu görmək üçün əlbəttə ki, birinci, siyasi iradə lazım idi, təşkilatçılığı lazım idi, həm də xalqın məhəbbəti lazım idi. Heydər Əliyev, Ulu Öndər elə bir il olmurdu ki, Qarabağı ziyarət eləməsin, gəlməsin, tarlalarda olmasın. Bərdədə böyük müşavirələr keçirilirdi, Ağcabəddə, Ağdamda çox böyük tədbirlər keçirildi və özü taxı zəmilərin gəzirdi, pambıq sahələrin gəzirdi, insanların arasında olurdu, tapşırıqların verirdi. Hansı sahədə problemlər var? Ən çox sevdiyi adamlar əmək adamları idi. Onların elə səmimi söhbətlər eləyirdi ki, və problemlərin çoxunu onlardan öyrənirdi. Mən şahidə olmuşam, çünki bir neçə dəfə bizim görüşlərimiz olub elə Ağcabəddə olanda gəlirdi, otururdu, deyirdi ki, mən kolxoz sədrindən soruşmuram, bəs pambıqçını çağırdı, görüm bu sahədə məhsuldarlıq nə qədərdir? Deyirdi ki, bu qədər. Deyirdi, neçə qoza var hər kolda? Deyirdi ki, bu qədər. Deyir, hə, düz deyirsən. Kolxoz sədri deyir, ma, biraz yanlış məlumat verər. Bir də gördün, yer hazırlanıb, Ulu Öndər gəlib həmin sahəyə düşməlidir. Deyirdi, maşını biraz irəli sür. Bilirəm, bu mənim üçün hazırlanıb bura. Burada sahə yaxşı olmalıdır. Biraz yedirdi, irəli düşürdü. Özü bir də gördün, yeridi, getdi sahənin ortasına. Adamlar məsuliyyət hiss eləyirlər özündə. Yaratmaq, yaşatmaq, işləmək, məsuliyyət adamlarda o qədər yüksək idi ki,
Ulu öndər gələndə hamı istəyirdi ki, öz təsərrüfat sahəsini ona göstərsin. Yarış gedirdi. İnsanlar istəyirdi öz nailiyyətlərini ona bildirsinlər, desinlər. Bilirsiniz, bu bir məhəbbət idi. Bəli, rəhbərə bir məhəbbət idi, həm də bir hörmət idi. Bir ehtiram idi ki, ulu öndər bizim rayona gəlir, mənim sahəmə gəlir, burada məndən oturur, bəzən çay içir, şirin söhbət eləyir. İnsanlar elə xoş zarafatlar eləyirdi ki, elə gözəl yumurları var idi ki, birdən deyirdi, insanlar belə, o qədər insanlarla sərbəst idi ki, hamı istəyirdi ki, qəlbin açsın, sözün desin. Bilirsiniz, bu səmiyyət təsarifatı da yüksətdi. İnsanlar da bir mənəvi cəhətdən yüksətdi. Onlara ruh verdi. Onlara bir işləmək üçün, yaşamaq üçün, daha ciddi mübarizə aparmaq üçün bir stimul yaratdı. Bəli, tamamilə doğrudur. Bir məqama toxunmaq istəyirəm, o söylədiniz, səmimi münasibət var idi. Video görüntülər var, biz o video görüntülərə də baxanda o insanların üzündə olan xoşbəxt cizgiləri görürük. Çünki onlar dahi şəxsiyyətlə üz-üzə qalmışlar, öz, necə deyim, problemlərini bölüşürdülər, öz ürək sözlərini deyirdilər. Həqiqətən də tarix yazan bir şəxsiyyətdir bu, ulu öndərimiz və tarix yaza-yaza da bir Azərbaycan yaratdı. Müasir Azərbaycan dövlətçiliyinin banisi oldu. Həm də tarixləşib. Bəli, bəli, bəli. Əbədiləşib bu bəli, ömür. Bəli, tamamilə doğrudur, tamamilə doğrudur. Tərlan xanım, bir az öncə Tahir müəllim sizi misal olaraq göstərdi. Siz ulu öndərin kadrısınız. Cavan bir qız, 21 yaşında olan bir qız və 21 yaşında olan qızın SSR-i Ali Sovetinə deputat seçilməsi. Diqqət edin, SSR-i Ali Sovetinin deputat seçilməsi və eyni zamanda sizin təhsiliniz, bütün problemlərinizin həlli, onların hamısı Ulu Öndərin adı ilə bağlıdır. İstərdim o illərə bir baxış edək. Buyurun. Günün xanım, bugün mən Ulu Öndərimiz haqqında danışmaq mənim üçün həm asandır, həm də çətindir. Mənim yaşıtlarım və yaşlı nəsil, yəni o dövrdə mənimlə paralel işləyən insanlar bilirlər ki, mənim gəncliyim, mənim bugünüm, mənim gələcəyim Heydər Əliyevin, yəni adı ilə bağlıdır. O mənim gəncliyimdir, o bugünümdür, mənim gələcəyimdir. Mənim nəinki özüm, mənim ailəm, mənim nəslimdə. Heydər Əliyev bir dövlət başçısı kimi əmək adamlarına çox diqqət göstərirdi. Hər bir sahədə hər kəsə diqqət göstərirdi. Amma deyim ki, əmək sahəsində çalışan insanlara onun diqqəti daha çox idi. Tahir müəllim dedi, o kənd təsərrüfatının inkişafı üçün nə qədər qərarlar hazırlatdı, qərarlar verdi, proqramlar hazırlatdı və bu sahənin inkişafı üçün və kənddən şəhərə axın ki, var idi, hamısı kənddən dağılıb getmişdi insanlar, o insanları o kəndlərə yenidən cəlb eləmək, o torpağa yenidən cəlb eləmək üçün o proqramlar hazırlayırdı. Fikirləşirdi gecə-gündüz ki, mən necə edim ki, bu torpaqlar sahibsiz qalmasın, bu insanlar yenidən bu torpaqlara qayıtsın. Bayaq dediyimiz kimi, onun da elə birinci növbədə əmək adamları ilə iş başında görüşməyi, kəndlərdə onun səfərləri, rayonlara onun səfərləri, rayonlarda keçirilən kənd təsərrüfatı müşavirələri, zona-zona ki, rayonları yığırdı, orada müşavirələri keçirdirdi. Bax, bu məqsəd üçün idi ki, həm kənd təsərrüfatını inkişaf etdirsin hər bir sahədə, həm də insanları cəlb eləsin o sahəyə. Mən sizə deyim ki, torpağı kəndlilərə verdi. Traktorist, yəni ki, mexanizator artıq kənddə işləmirdi. Çıxıb gedib haradasa bir zavodda, fabrikdə, haradasa başqa işlə məşğul idi. Deyəndə deyirdi ki, mən orada aldığım məvacib mənim ailəmi dolandırmır. Mən necə yaşayım, mən necə gedim bu işdə çalışım. Bax, ona görə də bax, bu problemi həll eləməkdən ötərin o bayaq dediyim ki, planları hazırladı. Mənim də əmək fəaliyyətinə başlamağım o ərəfələrə düşdü ki, onun dərimiz
hakimiyyətə, yəni ki, təzə gələn dövrdür. İlk görüşünüzü necə xatırlayırsınız? Onunla mənim ilk görüşüm 21 yaşım var idi mənim tarlada onunla görüşüm. Yəni, Heydər Əliyevində elə birinci, deyim ki, rayonlara səfəri elə həmin ildən başladı. Bizə deyəndə ki, Mərkəzi Komitənin katibi gəlir tarlaya, bizə doğrudan da biz çatmırdı bizə ki, elə şey olar, Mərkəzi Komitənin katibi nə işi var onun tarlada? Yəni, gələ bilərdi rayona zada, amma o kəndlərə zada, yəni, görməmişdik də kəndə gitmək. Əvvəlçilər yol getməmişdi axı. Bəli. Biz bir qrup mexanizator, bəli, öz işimizdə idi. Həmin ili də pambıq çox az idi. Mən 36 ton cəmi pambıq yığmışdım. O məhsuldarlıq çox aşağı idi ölkədə. Ona görə də heç məhsul da yox idi. Maşınlar da hamısı dağılmış, köhnə, deyim ki, heç bir texnikada, saz texnikada yox idi. Heç yer də verilmirdi texnikaya. Əl əməyindən nə istifadə olunurdusa olurdu. Qadınların üzərinə düşürdü əsasən bu pambıq yığımı. Əziyyəti onlar çəkirdilər. Belə tarlada gözləyirdik də. Biz çiskinli bir yağışlı hava idi. Həmin gündə yəni, elə havada maşından pambıq da yığmaq olmur. Mən sizə deyim, yəni, onun qaydası var o maşından yığımının. Ki, yəni, pambıq quru olmalıdır. Yəni, küləkli olarsa o pambıqda nəmişlik olmazsa yığmaq olar. Belə nəmişlik olmuşdu, gecədən də belə çisələmişdi, pambıq nəm idi, havada açmamışdı. Belə bir vəziyyətdə, belə bir vaxta gəldi o yönlərdir. Gəldilər, düşdülər maşın karvanı, qonaqlarımız da ətrafında. Onun ətrafında olan qonaqlar kim olardı? Yaradıcı insanlar olardılar. Hər sahədə musiqiçilər, bəstəkarlar, rəssamlar, şairlər, yazıçılar, eyni zamanda kənd təsərrüfatı ilə bağlı olan mütəxəssislər. Çünki o mütəxəssisləri yerlərə aparırdı alimlər. Yəni, ondan sonra bax, planlaşdırıldı, Gəncədə Elm Tədqiqat İnstitutu yaradıldı, yeni mütəxəssislər, alimlər yetişdirmək üçün orada o alimlərimiz tez yetişən, yaxşı sortlar, məhsuldar olan sortlar yetişdirmək ya taxılçılıqda, ya maldarıqda, ya deyim ki, pambaçılıqda hər bir sahə üzrə ki, Elm Tədqiqat İnstitutları yaratdı və onun da böyük köməyi oldu ölkəmizdə bu kənd təsərrüfatı sahələrinin inkişafında. O insanları ki, başına yığıb gətirdi, onun məqsədi var idi. Mənim o, nə xəddi xalıma, nə gül camalıma aşıq olmaq üçün gətirmirdi o insanları. Biz əmək adamlarını o yaradıcı insanlara tanıtmaq istəyirdi ki, baxın, zəhmətlə çalışan insanlardır. Mən sizə qəhrəmanınızı tanıdıram. Bəstəkar, bəstələ bunun haqqında mahnı. Şair, yaz bunun haqqında şeirini. Bəstəkar, bəstələ, müğənni, oxu. Rəssam, sən də çək, yarat. Birisi, bax, bu yaradıcı insanları ona görə gətirirdi. Tahir müəllim bayaq dedi, o insanın qarşısına yəni, yenilə. Həmin insanlar, o qəhrəman şəxslər unudulmasın. Bəli, eyni zamanda onların əməyini qiymətləndirirdi. Bəli. Əmək adamlarına verdiyi dəyər idi. Göstərir ki, yəni, siz çalışasınız, əziyyət çəkəsiniz, amma bu itməyəcək. Dövlət tərəfindən, yaradıcı insanlar tərəfindən sizin əməyiniz qiymətləndirəcək. Bu, uzaq görənlik idi. Bu, böyük bir siyasət idi. Bunu biz gözəl sonradan dərk eləyənlər bunu başa düşdü ki, nədir bu? Yəni, heç bir yana qala bilərdi. Mən bir dəfə qoyum keçim, mənim bir mexanizator yoldaşım yaşlı idi, usta mexanizatoru idi. O dedi ki, bir dövlət adamı gəlmişdi bir dəfə yerin üstünə bizlə görüşməyə. Biz əl verdik bir-bir görüşəndə. O deyir, çıxartdı. Hamımızdan görüşdü, cibindən cib dəsmalını çıxartdı, kiçik dəsmalın, belə əlini sildi, dəsmalı da atdı pambıq cərgəsinin arasına, bizim gözümüzün qabağında. Lap adı ilə deyirdi, hansı dövlət batısıdır. Dedi ki, bizə çox pis təsir elədi ki, o bizdən iyrəndi mi, o bizim əlimizin, yəni o çirkini qəbul eləmədim ki, öz əlinə yaxdı. Amma mən bunu sizə bir reallığı danışım, bir reallığı. Bugün əgər biz onu anırıqsa, ulu öndərimizi yad eləyiriksə, onun o sadə cəhətindən danışdıq, sadəliyindən danışdıq, onun yəni insanlara dəyərindən danışırıq. Ölkəmizdəki inkişaf yəni proqramlarının yerini yetirməsi üçün o cızdığı planlardan danışırıq. Azərbaycanın yəni inkişafından danışırıq onun adı ilə bağlı.
Onu mən bir sadə cəhətin sizə deyim və müqayisə eləyim bu dövlət batısı ilə o dövlət batısını. Mən gəldim, maşınım qırılmışdı həmin günü. Mən onun qarşısına çox özü səliqəli insan idi, təmizkar insan idi. O zövqlə özünüz bilirsiniz, hamınız görmüşsünüz onu. O zövqlə geyinərdi, o paltarlarına diqqət verərdi, hər şeyə diqqət verərdi. Mən onun qarşısına heç vaxt çirkli paltarda çıxmazdım. Paradlı forma mənim daimi, maşınımda mənim kombizonum olardı, təmiz kombizonum. Hansı günü o mənimlə iş başında gəlib görüşəcəkdirsə, mən o təmiz paltarda çıxardım onun qarşısına, səliqəli çıxardım. Çünki sevərdi o səliqəliyi, hər sahədə özü də hiss edirdi ki, bəli, doğrudan mən onun qarşısına başqa fərqli bir şəkildə çıxmışam. Maşınım qırılmışdı, mən tarlanın o başında o maşınımı düzəltdim, bunların da, qonaqlarımızın da gəlməyinə az bir vaxt qalmışdı. Mən o biri görüşü saxladım, ilk görüşümü keçdim ona, yəni xatırlatmaq üçün. Gəldi, yenidən düşdüm cərgiyə gəldi, mən sahənin haradasa bir çox hissəsini gəlmişdim ki, sahə kənarına çatmağa. Maşınlar gəldi, dayandı, qonaqlar töküldülər, mən bilirdim də, Yoldaş Əliyev gələcəkdi bizim sahəmizə. Mən maşını bir az aralda saxladım ki, o maşın pambığı yığanda toz qalxır. Yəni, qonaqlarımıza hörmətsizlik olmasın, o toz onları vurmasın, səsküy olmasın, çox səsliydi o kombayn. Saxladım, düşdüm, yoldaşlar hamısı yaxınlaşdılar, bundan əl verdilər, görürsən, mən əlimi belə arxada gizlətdim. Əllərim çünki çox yağlı idi, vaxt tapım, mən onu yuya da bilmədim. Arxada saxladım, mən tələsiklikdən də, 40 dərəcədə isti var, bərdə kimi isti bir aran rayon, təsəvvür eləyin, o yay ərəfəsi özdə, toz sifətimdə, belə tərli toz mənim üzümlə belə axır. Həm biraz həyəcan, həm biraz isti, belə məni narahatçılıq, məcub belə tərs üzür məndən. Mən yaxınlaşdım, biraz aralda durdum, irəli keçmədim, əllərimi belə arxamda belə tutdum. Bu hamı ilə görüşdü ki, Tərlan, niyə gəlib görüşmürsən? Xoş gəlmişsin yoldaş Əliyə, mən belə xoş gəlmişsin yoldaş Əliyə, buna xoş gəldin, ancaq belə münasibətlə, sözlə demək istədim. Bu yaxınlaşdı mənə, yaxınlaşdı, bura gəl görmək, bu necə xoş gəldin deməkdir, belə açıq səmimilliklə. Əlimi niyə gizlətmişsən arxanda? Bu elə bir yaralanmışam, nədir, bəlkə o mənada başa düşdü. Belə deyim, yoldaş Əliyə, əllərim çirklidir. Bu, bilirsiniz, özü yaxınlaşdı, bu əllərimi tutdu. Belə elədi, üç dəfə əlini belə mühkəm sildi mənim əllərimə. Sildi, qayıtdı, dedi ki, çəkdi mənim bu tərri alnımdan, o tozda utandım, elə utandım. O məqamların şəkilləri var məndə, misal üçün onu mən özümdən də demirəm, o insanlardan yaşayanlar da var, şahid də var, mən fakt olan şeyləri deyirəm. İnsanın böyüklüyüdür. Demək, çəkdi mənim o tozlu alnımdan. Mən özümü çəkdim geri ki, bu üzümü öpür, bu tozlu sifətimdən öpür, bu tozlu alnımdan öpür. Bu daha da doğmalıqca məni bastı bağrına. Mənim alnımdan öpdü, mənim bu əllərin çörəyidir biz yeyirik, dedi. Bu əllərin çörəyidir. O ətrafdakı donan insanların elə bir donu açıldı. Bunun bu səmmiliyi o qədər xoş təsir elədi ki, pambıqçılara, kalxotçılara, o insanlara, o birqadanın üzvlərinə, o qonaqlara, hamının sifətində bir təbəssüm yarandı. Hamı bu insanın, ay Allah, bu dərəcədə deyil, sadəliyinə bax, səmmiyyətinə bax, gör, bu necə qəbul elədi belə bir dövlət adamıdır, bu necə qəbul elədi belə bir zəhmətkiş qızı çək, toz düzündən öpür, əllərinin tozunu əllərinə yaxır və bu çörək biz, sizin əllərinizin çörəyidir biz yerim. Bunu deməkdə məqsədim nədir, Könül xanım, bu görüşü olduğu kimi niyə mən belə qabardıq şəkildə deyirəm, bu insanın sadəliyini, bu, insanın sadəliyini göstərirdi. Və böyüklüyünü göstərir. Böyüklüyünü göstərirdi. Orada elə bil ki, 90 dərəcə bu insanların münasibəti tamamilə buna qarşı çöndü. Hamı bunu o qədər sevdi belə, buna qarşı hamı öz dərdini, problemini belə başladı çəkinmədən deməyə. Yaxınlaşır, işlər necədir, nədir? Hamı ürəklə başlayır. Öz sözünü deməyə, işlər necə gedir, vəziyyət necə gedir, dolanışınız necədir, ayağı palçıqlı kənddə, rayonda təsərrüfatda işləyən qadının uşaq təsədüfən ora gəlifdir,
ayağı o vaxt rezin batinkalar geydirirdik kənd uşaqlarına. İndi də indi var, indi yağışlı qarı günlərdə kəndlərdə istifadə olunur. O uşağın ayağı palçıqlı, o uşağı götdü qaldırdı, onun sinəsi başı o ayaqqabı palçıq elədi. Onu boşlamadı. Oradan buradan işarə elədilər ki, o Əli bəy ayağı palçıqdı. Onu qoymadı yerə. Çəkdi onun üzündən öpdü. Onu nə bilim onu sığalladı, tumarladı, qoydu yerə. Bilirsiniz, belə bir sadə insan heç vaxtı mən yenə deyirəm, heç bir nə dövlətdə olmayıbdı, nə millətdə olmayıbdı. Bu Azərbaycan xalqının xoşbəxtliyi idi. Bir vergi idi belə insanı bizə Allah tala vermişdi. Hər tərəfli, hər tərəfli vermişdi. Bax, o danışanda pambıqçı ilə necə kənd təsərrüfatı mütəxəssisi kimi danışırdısa, həkimlə görürük həkim kimi, musiqiçi ilə musiqiçi kimi, rəssamla rəssam kimi, müəllimlə müəllim kimi danışırdı. Bu insanın hər tərəfli insanı idi də, bu insan bir sahəni bilmirdi. Hər ona bir görə, sahəni fundamental şəkildə hər bilirdi. Şəkildə, hər tərəfli bilirdi. Bu insan ona görə bəlkə də dövlətimiz hər tərəfli inkişaf elədi. Hər bir sahədə inkişaf elədi. Niyə? Tərlan xanım, biz xoşbəxt millətik ki, bizim ulu öndər Heydər Əlrıza oğlu Əliyev kimi bizim ulu öndərimiz olub. Biz xoşbəxt bir millətik, xoşbəxt bir xalqıq ki, Azərbaycan tarixində, tarix yazan, tarixdə qalan bir şəxsiyyətimiz olub. Təbii ki, biz bununla ancaq qürurlana bilərik. İcazənizlə Azər müəllimə də keçid alaq. Biz söhbətimizi sonra davam etdirəcəyik. Azər müəllim, iqtisadçı alimsiz. 1994-cü il 20 sentyabr tarixi. Əlamətlər bir tarixdir, tarixdə qalan bir tarixdir. Gəlin, unutmayaq ki, əsrin müqaviləsinin imzalanması məhz Ulu Öndərin adı ilə bağlıdır. Həmin dönəmdə əsrin müqaviləsi, əgər Heydər Əliyev olmasaydı, çətin ki, bu müqaviləyə imza atılardı. Elə deyilmi? Əlbəttə elədir. Əsrin müqaviləsi Azərbaycan müstəqilliyin möhkəmlənməsinin təməlində dayanır və bizim 2020-ci ildə təmin etdiyimiz qələbənin əsası da 94-cü ildə imzalanmış əsrin müqaviləsi ilə qoyulmuşdur. Və Ulu Öndərin gözəl bir sözü var idi, ifadəsi var idi. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Təbii ki, iqtisadiyyat birinci qurulmalı idi ki, dövlət müstəqilliyi möhkəm olsun, inkişaf etsin və qarşısına qoyduğu məqsədlərini çata bilsin. Bugün Ulu Öndərin anım günüdür. Ulu Öndər Heydər Əliyev 21 ildir ki, aramızda yoxdur. Fiziki olaraq, cismən yoxdur. Amma Ulu Öndər Heydər Əliyev heç vaxt xalqımızdan ayrılmayıbdır. Bəli. Həmişə bizləndir. Ulu Öndərin ideyaları yaşayır. Biz nəsillər olaraq gəlib gedərik. Bizim yerimizə yeni nəsillər də gələcəklər. Bizi unutacaqlar, ancaq Ulu Öndər unutulmayacaq. Tamamilə doğru. Gələn yeni nəsillər də Ulu Öndəri xatırlayacaqlar. Ulu Öndərin bugün danışılan, keçdiyi o rəhbərlik dövrü haqqında çox gözəl xatırları həmişə xatırlayıb, çox maraqla danışacaqlar. Hörmətli Tərlan xanım da, hörmətli Tahir müəllim də Ulu Öndərin Sovet dövründə Azərbaycana hakim rəhbərlik etdiyi illərdə aqrar sahənin, sektorun inkişafı ilə bağlı çox geniş maraqlı məlumatlar verdilər. Təbii ki, biz o vaxtlar uşaqlıq dövrümüz olub, biz o dövrü televiziya ekranlarından, qəzetlərdən izləmişik. Amma Tərlan xanım, Tahir müəllim o dövrün canlı şahidləridirlər. Təbii ki, aqrar sektorun inkişafında Ulu Öndərin əvəzsiz əməyi olmuşdur. Amma Azərbaycan Respublikası nə Sovetlər dövründə, nə müstəqillik illərində ancaq aqrar sektorla inkişaf etməyibdir. Və aqrar sektorla yanaşı, iqtisadiyyatın digər sahələrində inkişafında Ulu Öndərin əvəzsiz əməyi olmuşdur. Təbii ki, sənaye inkişaf etdirmədən, aqrar sahə ilə ölkəni inkişaf etdirmək, ancaq aqrar sahə ilə inkişaf etdirmək qeyri-mümkün idi. Və bu baxımdan Ulu Öndərin Sovetlər dövründə hakimiyyətdə olduğu illərdə də Azərbaycan neft sənayesinin inkişafında əvəzsiz xidmətləri olmuşdur. Həm neft sənayesinin inkişafında, həm yeni zavodların, fabriklərin açılmasında, o cümlədən kondisioner zavodun
Azərbaycana gətirilməsində, soyuducular zavodunun Azərbaycana gətirilməsində, Sumqayıtda kimya kombinatlarının fəaliyyətinin genişlənməsində Ulu Öndərin xüsusi əməyi olmuşdur. Məhz kompleks şəkildə həm aqrar sektor, həm də sənayenin inkişafı ilə Azərbaycan Sovetlər dövründə qısa bir zaman kəsiyində böyük bir inkişaf yolu keçdi və 80-ci illərin əvvəlində ölkəmizə səfərə gəlmiş o vaxtı baş katib, yəni Brejnev gözəl bir sözü var idi və o vaxtı qeyd eləmişdi ki, Azərbaycan iri addımlarla irəliyir. Məhz Azərbaycan iri addımlarla irəlilməsinin də səbəbi, səbəbkarı Ulu Öndər Heydər Əliyev olmuşdur. Məhz Ulu Öndərin Azərbaycan kimi bir respublikaya rəhbərlik edərək nə qədər böyük bir inkişaf yoluna apardığını görən Leonid İliç Ulu Öndəri Moskvaya aparır. Və onun o bacarığından, onun o biliyindən, onun iradəsindən ümumi ittifaqın inkişafı üçün istifadə etmək qərarına gəlir. Və siyasi büronun üzvü, həm Nazirlər Kabinetinin birinci müavini olaraq orada fəaliyyətini davam etdirir və bugün Ulu Öndər təkcə Azərbaycanda xatırlanmır. Onun anın gününü təkcə Azərbaycanda keçirilmir. İttifaq miqyasında bütün Bəli. Respublikalarda elə bir respublika yoxdur ki, orada Ulu Öndərin imzası olmasın. Biz Tacikistanla dostluq qrupun üzvüyük parlamentlər arası və dəfələrlə Tacikistanda səfərlərdə olmuşuq və orada Tacik xalqı Ulu Öndərin orada Nurek elektrik stansiyanın tikilməsində göstərdiyi əməyi çox belə ürəklə xatırlayırlar və Ulu Öndərin ruhuna rəhmət oxuyurlar. Əgər Ulu Öndərin o vaxtı iradəsi o öndər iradəsi göstərməsəydi və onu təkid eləməsəydi, Tacikistanda bugün Tacikistanın enerji təminatının böyük bir hissəsini həyata keçirən Nurek elektrik stansiyası meydana gəlməzdi. O cümlədən ittifaq miqyaslı ən çətin layihələr o öndərə etibar olunurdu. O illərdə Baykal-Amur magistralı böyük bir layihəs icra olunur, dəmir yol çəkilirdi Sibirə. Yolsuz yerlərdən, bataqlıqlardan yol çəkilirdi və məhz Ulu Öndərin o layihə rəhbərliyi ilə, diqqəti ilə, onun iradəsi və tələbi ilə və dəfələrlə o layihənin icrasına nəzarət etmək üçün səfərləri ilə o layihə əmələ gəldi. Və bugün də o Baykal-Amur magistralının tikintisində iştirak edənlər və bugün Sibirdə yaşayanlar Ulu Öndərin xatirəsini böyük ehtiramla yad edirlər. Təbii ki, Azərbaycanın başına gələn bütün bəlalar Ulu Öndərin hakimiyyətdə olmadığı illərdə baş vermişdi. Bu cümlədən 90-cı illərin əvvəlində də Azərbaycan böyük bir faciəli tarixin yaşamalı oldu. Bu cümlədən torpaqlarımızın müəyyən bir hissəsi işğal altına düşdü. Azərbaycanın müstəqilliyi yenidən itirmək qorxusunun üzləşdi və Ulu Öndər hakimiyyətə qayıtdı. Yenə də Ulu Öndər özünün dövlətçilik, dövlət quruculuğu, idarətinə bacarığından, məharətinə istifadə edərək Azərbaycan dövlətinin əsaslarını yaratdı. İndi biz Ulu Öndərin müstəqil Azərbaycan dövlətinə verdiyi töhfələrindən danışanda elə bir sahə yoxdur ki, o sahədə onun xidməti olmasın. Amma xüsusilə vurğulamaq istəyirəm, qeyd elədi 94-cü ildə imzaladığı, yəni 20 sentyabrda imzalanmış əsri müqaviləsi. Yəni və üzr istəyirəm, Gülüstan sarayında çıxışı zamanı verdiyi mesajlar. Bəli, və orada 8 ölkədən 11 aparıcı şirkət bəli. Dəvət olunur. Yəni, əsrin müqaviləsində qədər də neft kontraktının imzalanması məsələsi ondan əvvəlki rəhbərlər tərəfindən də müzakirə olunmuş bir məsələ idi. Amma o müqavilə imzalansaydı, Azərbaycan gəlirlərdən, neft gəlirlərindən məhrum olacaqdı. Onu lider Heydər Əliyev neft müqaviləsinin imzalanmasına xüsusi diqqət ayırdı. Möhtərəm Prezidentimiz o vaxtı neft şirkətinin birinci vice-prezidenti olaraq Amerika Birləşmiş Ştatlarına, dünyanın başqa ölkələrinə aparıcı neft şirkətləri olan ölkələrə göndərildi və onlarla neft müqaviləsinin, kontraktın imzalanması məsələsi müzakirə edilərək Azərbaycanın maraqları təmin olunacaq ərsəyə gətirildi. Və məhz 20 sentyabrda 94-cü ildə imzalanan neft müqaviləsində Azərbaycanın maraqları təmin olunurdu. Və orada o neftdən gələn gəlirlərin böyük bir hissəsi Azərbaycan büdcəsinə gəlirdi.
gəlməli idi. Məhz həmin müqaviləsinin imzalanmasından sonra Azərbaycana 100 milyard dollarların investisiyaları gəldi. Halbuki 91-ci ildə, 92-93-cü ildə Azərbaycan dövlət büdcəsində nəinki maliyyə ehtiyatı yox idi. Hətta ondan əvvəlki rəhbərlikdə işləyənlər Azərbaycan Ləl Cəvahirət Fondunu da talamışdılar və dövlətimiz kəsirdə idi və borcun içində idi. Bəli. Məhz 94-cü ildə Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında imzalanmış bu əsrin müqaviləsi Azərbaycana investisiyaların gəlməsinə, Azərbaycan neft sənayesinin dirçəlməsinə yol açdı və Azərbaycana dərin qatlardan nefti istehsal edə biləcək texnologiyalar gətirildi. Və dünyanın aparıcı şirkətləri Azərbaycanda öz sərmayələrini yatırmağa başladılar. Bu təkcə sərmayələr neft sahəsinə gətirilmədi. O cümlədən qeyri-neft sektorunda bu sərmayələr gətirildi. Azərbaycan müstəqillik əldə ediləndən sonra bazar iqtisadiyyatına keçid etmişdi. Bazar iqtisadiyyatına keçid etdiyindən, yəni sosializmin iqtisadiyyatı, yəni o planlı iqtisadiyyatı idi. Planlı iqtisadiyyat dağılmışdı. Zavodların, fabriklərin, kolxozların, savxozların əlaqələri itmişdi. İstehsal olunan məhsullar vermək olmurdu və yaxud da ki, zavodlara gətiriləcək xammallar, ittifaq respublikalarından gətiriləcək xammallar idxal olunmurdu. Bütün əlaqələr itmişdi və hər şey yenidən qurulmalı idi. Ərzaq təhlükəsizliyi məsələsi əsas məsələlərdən biri idi. Yadınıza gəlirsə, 90-cı illərin əvvəllərində dükanlarda, piştaxtalarda boşluq idi. Boşluq idi, bəli. Körək növbəsində insanlar gözləyirdilər ki, səhər saat 5-dən növbə tuturdular ki, evinə körək almaq üçün. Bəli, bəli. Bunun üçün, təbii ki, Ulu Öndər Heydər Əliyevin müdrik bir qərarı oldu. İslahatların aparılması və torpaq islahatının aparılması. 96-cı ildə torpaq islahatı ölkəmizdə aparıldı və bu torpaq islahatı aparılmaqla kəndçiyə torpaq verildi. Bəli. Yəni, o vaxtı qalxozların, savxozların idarə etdiyi torpaqları o inzibati ərazilərdə yaşayan insanların mülkiyyətinə verildi və kəndçiyə o əldə etdiyi, aldığı pay torpağın üzərində məhsulun becərilməsində sərbəstlik verildi. Sahibkarlar üçün də qapılar açılır. Sahibkarlar üçün qapılar açıldı, sahibkarlar inkişaf etməyə başladı və istehsal olunacaq məhsullar, yəni kəndçilər, bazarın tələbinə uyğun məhsul istehsal etməyə başladılar. Və qısa bir zaman kəsində kənd təsərrüfat məhsullarından ölkə təmin olunmağa başlandı. Digər bir məsələ, özəlləşdirmənin aparılması, özəlləşdirmə proqramının həyata keçirilməsi və hər bir vətəndaşa özəlləşdirmə çəkləri verildi və müəssisələr özəlləşdirildi və müəssisələrə sərbəst şəkildə əlaqələrin yaradılması üçün imkanlar yaratdı. Yəni, məhz ondan sonra bir sıra müəssisələr meydana gəldi ki, özləri müstəqil şəkildə məhsul istehsal edərək, o müəssisələri yenidən quraraq istehsal etdiyi məhsulları ixrac da etməyə başladı. Və beləliklə, Azərbaycanda həm ərzaq təhlükəsizliyi, həm də digər məhsulların, sənaye məhsulların istehsalı prosesi canlanmağa başlandı. Ulu Öndər Heydər Əliyev həm də demokratik bir cəmiyyətin qurucusudur. Yəni, Avropa dəyərlərinə uyğun bir demokratik bir cəmiyyətin qurulması istiqamətində də addımların atılması əsas götürüldü. Yəni, 95-ci ildə Azərbaycan Respublikasının konstitusiyası qəbul olundu və bu konstitusiyada bələdiyyə sistemin, bələdiyyə institutunun yaradılması məsələsi ilk dəfə olaraq daxil edildi. Və 99-cu ildən sonra hakimiyyətin yerlərə ötürülməsi ilə bağlı, yəni yerli özünü idarə etmə orqanlarının institutunu formalaşdırılması üçün 99-cu ildən bələdiyyə seçkiləri keçirildi. Yəni bələdiyyə bir institut olaraq 99-cu ildən fəaliyyət göstərməyə başlandı. Yəni elm sahəsində, mədəniyyət sahəsində və digər sahələrdə elə bir sahə yoxdur ki, orada Ulu Öndərin imzası olmasın təhsil və bir inkişafında onun əməyi, zəhməti olmasın. Məhz Ulu Öndərin qoyduğu o əsaslar üzərində inkişaf edən Azərbaycan dövləti özünün tarixi missiyasını həyata keçirdi. Ulu Öndər o vaxtı ki, çadır şəhərciklərdə yaşayan keçmiş mədburi köçkünlərin görüşləri zamanı deyirdi ki, biz Laçına qayıdacaq, Şuşaya qayıdacaq, Kəlbəcərə qayıdacaq, bir gün gələcək, biz orada görüşlərimizi keçirəcəyik. Amma o arzu
həyata keçməmişdi. Azər müəllim, bununla bağlı bir sujetimiz də var. İcazənizlə o sujeti televiziya tamaşaçılarına təqdim edək və hər biriniz də çıxışınızda söylədiniz ki, Ulu Öndər bütün sahələrə öz dəstəyini göstərirdi, mədəniyyət işçilərinə xüsusi bir hörməti, xüsusi bir diqqəti, qayğısı var idi. Öncə gəlin sujeti izləyək, sonra mədəniyyətə verdiyi o diqqətdən də danışarıq. Diqqətimizi yönəldirik ekrana və sujeti izləyirik. Buyurun. Heydər Əliyevin milli mənəvi dəyərlərə, ədəbiyyata, incəsənətə və bu sahənin peşəkarlarına əlahəttə qayğısı olub. Sovetlər dönəmində belə Azərbaycanın ünlü ədəbiyyat adamları özlərini Ulu Öndərin qoruması altında hiss edirdilər. Təsadüfi deyil ki, xarici tədqiqatçıların diqqətindən də bu hal yayınmırdı. Amerika tarixçiləri qeyd edirdilər ki, Heydər Əliyev milli ruhlu şair və yazıçılara elə vəzifələr verirdi ki, senzura onların əsərlərinin nəşrinə mane ola bilmirdi. Ümummilli lider söyləyirdi, Azərbaycan ədəbiyyatı, teatrı, kinosu, təsviri sənədi, musiqisi son illərdə Sovet adamlarına bir çox maraqlı əsərlər bəxş etmişdir. Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə rəhbərlik edərkən, Azərbaycanın klassik şair və yazıçılarının ev muzeylərinin yaradılması, xatirələrinin əbədləşdirilməsi üçün böyük işlər görürdü. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi Bürosunun 1969-cu il 12 avqust tarixində keçirilən iclasında Molla Pənah Vaqifin Qazaxda ev muzeyinin yaradılması ilə bağlı qərar qəbul olunur. 1978-ci ildə Şamaxıda Ədəbiyyat Muzeyi təşkil edilir. 1978-ci ildə Nizami Gəncəvi ədəbi irsinin öyrənilməsi və təbliği ilə bağlı qərar qəbul edilir. Nizami Komissiyası yaradılır. 1980-ci ildə Hüseyin Cavidin Ev Muzeyi yaradıldı. Daha sonra dahi şairin nəşrinin Azərbaycana gətirilməsi təmin edildi. 1980-ci ildə Nəsiminin yubileyi Bakıda və Moskvada reallaşdı. Dahi şairin abidəsi qoyuldu. Mirzə Fətəli Axundovun ədəbi irsinin öyrənilməsi ilə bağlı qərar qəbul edildi. Məmməd Səid Ordubadinin, Əbdürəhim bəy Haqverdiyevin, Abdullah Şaiqin, Süleyman Sani Axundovun, Mirzə Ələkbər Sabirin, Səməd Vurğunun yubileyləri keçirildi. Ev muzeyləri açıldı, heykəlləri ucaldıldı. Mehdi Hüseynzadə, Nəsimi, Nizami haqqında bədii filmlər məhz onun təşəbbüsü və qayğısı ilə çəkilib. İkinci dəfə siyasi hakimiyyətə qayıtdıqdan sonra da Ulu Öndər bu qayğını sənət adamlarından əsirgəmədi. O sənəti bilirdi və sənətə qiymət verməyi də bacarırdı. Hər tamaşadan sonra pərdə arxasında yaradıcı heyətlə görüşür, fikir mübadiləsi aparır, düşüncələrini bölüşürdü. Görkəmli mədəniyyət xadimləri ilə fundamental bilgilərlə danışırdı. Ulu Öndərin tanınmış şair və yazıçılarla, bəstəkarlarla yumur dolu söhbətləri hər kəs üçün unudulmazdır. Bəli, Heydər Əliyev, dahi bir şəxsiyyət idi. Dahi şəxsiyyətləri səciyyələndirən önəmli cəhətlərdən biri də ədəbi bədii təfəkkürdür. Görkəmli dövlət adamı Heydər Əliyev də dövlətçilik təfəkkürü, idarəçilik qabiliyyəti, diplomatiya ustalığı ilə bərabər həm də dərin, ədəbi, bədii, fəlsəfi təfəkkür var idi. Üz-üzədəyik, hörmətli televiziya tamaşaçıları, üz-üzə proqramının xüsusi buraxılışını sizə təqdim edirik. İndi isə böyük məmnuniyyətlə Azərbaycan Respublikasının xalq artisti, bizim dəyərli professorumuz Məsum müəllim İbrahimova söz vermək istərdim. Məsum müəllim, Ulu Öndərlə olan görüşləriniz, sujetdə də diqqət etdiniz, hər zaman bir az öncə də efirdə olan qonaqlarımız da söylədi ki, Ulu Öndər hər zaman belə deyək ki, mədəniyyət işçilərinə, sənətə, sənətkara xüsusi bir diqqəti var idi. Ümumiyyətlə, hansı sahəyə baxırıqsa, həmin sahənin o zəhmətkeşləri ilə Ulu Öndərin görüşləri keçirilirdi və onların zəhmətləri də qiymətləndirilirdi. Gəlin, mədəniyyətimizdən danışaq. Buyurun. Doğrudan bugün
Ulu öndərimizin anım günüdür və mənim Ulu öndərlə ilk görüşüm 94-cü ildə olmuşdu. Ulu öndərin deməli sərəncamı ilə Böyük Məhəmməd Füzuli ili elan olunmuşdu bir çox ölkələrdə. Mən də iştirak eləmişdim İraqda, sonra Rusiyada və sonra Yekuru Bakıda, Bakı şəhərində oldu. Ulu öndərin adını daşıyan sarayda və mən Gülyaz xanımı, Gülyaz Məmmədova ilə biz Leyli Məzunlar bir kampanyasa hazırlamışdı o geyimdə. Və təbii ki, ifa elədik və bizə dedilər ki, gözləyin, Ulu öndərimiz səhnənin arxasına gələcək. Əlbəttə, hər kəs onu səbirsizliklə gözləyirdi. O gəldi səhnənin arxasına, hər kəslə öz dilində danışdı, zarafat elədi, onların problemləri ilə maraqlandı və sonra belə mənə tərəf baxdı, dedi, gəl, yaxına gəl, mən də dayanmışdım arxada. Dedim, mən ilk dəfədir görürəm, yeni oxuşan dedim, bəli. Hə, dedi, abi, belə görkəmi də uyğun gəlir məzununa, səsi də uyğun gəlir. Mənim bir zarafat elədi. Dedi, qayğı var, dedim, bəli. Və elə ondan sonra bütün deməli olar ki, dövlət tədbirlərində mən iştirak elədim. Sonra Ulu Öndərin deməli fərmanı ilə mən Əməkdar Atısı Fəxri adını aldım. Bir çox görüşlərdə biz görüşmüşük. Şəkillər də təqdim olunur. Mən istərdim. Bu İranda, Tehranda bizim səfərliyimizdə çəkilib bu. Aha. Çox maraqlı bir deməli bu görüş. 2002-ci il may ayında Ulu Öndərimizin rəsmi səfəri oldu İrana. Aha. Və orada deməli bax Zamiq Əliyevdir, Ədalət Vəzirovdur, Simar Emanovadır və biz orada iştirak elədik. Və bizə dedilər ki, 15 dəqiqəlik səfər may ayıdır. Səfərin həyətində belə maraqlı bir yer vardı. 15 dəqiqəlik musiqi nəzərdə tutulmuşdu. Biz Simara xanımla 15 dəqiqəni yəfə elədik və biz yəni məsafə çox yaxın idi belə. Və çox əhvalı da çox yaxşı idi Ulu öndərimizin. Görüşləri çox yaxşı alınmışdı. Və yaxınlaşdılar onu köməkçisi ki, bəs konsert bitib, biz 5 dəqiqə sonra durmalıyıq. Bəs o da belə birisi qeyri-adi insan idi. Dedi, mən heç sara getmirəm. Leyli burada, Məcnun burada. Bəli. Proqram varmı? Dedik, təbii ki, bəli. Dedi, buyurun, davam eləyin. Könül xanım, biz bir saat ifa elədik və sonra dedik ki, Qarabağ şikəsəsində oxuyun. Deməli, ora mikrofonlar qoymuşlar. İndi təbii ki, səfirlik konsert salonu deyil də, amma o bizim ərazimizdir də. Bu səfirliyimizdə Tehranın yuxarı məhləsində idi, dinamiklərdə. Təbii ki, Tehranın böyük bir səsini o səsi yayılırdı. Biz Qarabağ şikəsəsində oxuduq, halısı ümumi bir saat yarım konsert çəkdi və sonra ayağa qalxdı, gəldi, dedi ki, mən uşaqlarına şəkil çəkdirmək istəyirəm. O şəkili burada çəkdirdi bizdə. Sonra dedi ki, bəs sabahda mənim təyərəmlə, öz təyərəsini bizi başa getdi. Və sonra biz konsert bitdi, Ulu öndərimiz getdi. Sonra bir nəfər səfir nəmətdaşı dedi ki, gəlin çıxın bir bayrağa. Biz bayrağa çıxdıq ki, səfirin qarşısında bəlkə bir 500 adam yığışıb. Yəni bu sadəcə konsertə qulaq asmaq deyil. Təbii ki, biz bunu sonra başa düşdük əlbəttə ki. Bu da bir siyasət idi ki, Azərbaycanın dili haqqında biz orada oxuduq. Azərbaycanın milli muğamların əlbəttə ki, Qarabağ şikəsəsi ki, orada o səsləndi. Yəni demək istəyirəm ki, Ulu öndərimiz hər şeyi düşünərək eləyirdi. O xüsusi bir diqqəti vardı mədəniyyət xadimlərinə. Sonra bir dəfə də Dədə Qorqudun yubileyi keçirilirdi və o da böyük tədbiri səhərdən başlamışdı. Axşamda Gülüstan Sarayında çox bir neçə böyük dövlət başçıları orada iştirak edirdi. Konsertdə iki hissəli idi, uzun bir, 8-də başladı, 12-də da bitdi belə. Çox belə, biraz da yorucu oldu həqiqətən. Və sonra Polat Bülbüloğlu da bizim mədəniyyət nazirimiz idi. Sonda dedi ki, və Diyanım burada Ulu öndərimiz sizinlə görüşəcək. Biz hamımız düzüldük belə, gözlədik və o gəldi. Bir-bir təqdim olurdu. Hətta biraz da, təbii ki, hamımız, biz də yorulmuşduq, o, təbii ki, o da yorulmuşdu. O gəldi, mən orada deməli, ana dilim ölən deyil. Onu oxumuşdum, Ağcabədili şair yazmışdı. Vaqif. Vaqif, bəli. Həm arazam, həm də kürəm, axıb xəzərə tökülləm, dilim ölsə mən də ölləm, ana dilim ölən deyil. Azərbaycan mənim elim, Azərbaycan mənim dilim, doğransa da dilim, dilim başqa dilə çönən deyil. Və mən onu oxumuşdum, deməli, Mahur üstə. O, mənlə görüşəndə, mən də ikinci sırada dayanmışdım.
Və belə mənlə görüşdü, belə başın qaldı, dedi ki, gəl bax. Mən də gəldim. Dedi, bayaq dil haqqında bir şeir oxudun. Bəxtiyarın şeiri, dedim, xeyr, bəs Vaqif müəllim. Dedi, nə gözəl deyir, nə tər deyir, mən yenə də təkrar elədim buna. Və o vaxtda bir çox məmurlar rus dilində danışırdı da, bilirsiniz. Arxada da yanmışdı, demək olar ki, nazirlərin çoxu. Bax, əlim belə arxaya belə elədi. Dedi, o dildən biraz da bu məmurlarla öyrətmək lazımdır ki, öz dillərində danışsınlar. Zarafatla öz mesajını da verildi, bilirsiniz. Qeyri-adi bir insan idi. Təbii ki, hamı da gülüşdü falan, amma o bir mesaj verildi. Yəni, və dedi ki, konsertin birinci səsi xoşuma gəldi. O video var o. Mən üzr istəyirəm, belə söhbətimizin bu yerində mən əldə etmişəm o video görüntünü. İcazənizlə o video görüntünü təqdim edək. Tamaşaçılar da izləsin, studiyamızda olan qonaqlarımızda. Diqqətimizi yönəldirik monitora. Müzikçilərimiz Nazəkət Teymur Qafan, Mənsun Muradiyev, əsas məcnunumuz. Çox yaxşı olurdu məndə. Əvvəlki səsi mənim daha çox olurdu, yəni dil haqqında. Qəbək rəksorini. Dil haqqında var. Dil haqqında, bəli. Ona da dinlən o dil haqqında. O yaxşı bizim çox güzel. Tarixi insan. Və orada hətta orada da deyir. Deyir ki, konsertin birinci səsi xoşuma gəldi, ikinci səsi biraz belə həftə bezər idi. Yəni demək istəyirəm ki, insanın bayaq azəməm dedi ki, hər şeyə özünün fikri vardı. Və bu milli musiqini, məsələn, mədəniyyətə xüsusi məhəbbəti vardı bu insan. Bəli. Və sənətkarları çox sevirdi. Və biz də təbii ki, hər birimiz gözləyirdik ki, ürünlərimiz gələcək axırda bizlə görüşəcək və öz fikri bizim üçün maraqlı idi ki, o həqiqətən də o məsələn, musiqiçi ilə musiqiçi kimi danışırdı, aktyor ilə aktyor kimi danışırdı, rejissor ilə rejissor kimi danışırdı. Yəni, birisi bu fenomen bir insan idi də. Əlbəttə, onun sözü bizim üçün çox belə qiymətli idi. Və ondan sonra təbii ki, 2002-ci ildə mənə prezident mükafatı o vaxt elə yaradıldı, Ulu Öndərin sərəncamı ilə. Elə birinci mənə prezident mükafatını təbii ki, təqdim elədi. Və dəfələrlə mənim tamaşamımda da təbii ki, olub. Leyli məzun tamaşamını baxıbdır. Yəni, müxtəlif dövlət tədbirlərində də hər dəfə mən elə bir ki, bir insanı adam kəşf edirdi ki, belə insanlar qeyri-adi baxışları vardı, adam gözlərinə baxa bilmirdi bu insanı. Yəni, çox belə, nə bilim, Azərbaycan üçün mən dedim, belə insanlar, bayaq da burada qeyd olundu, 100 ildən bir gəlir, bayaq siz də qeyd elədiniz ki, biz xoşbəxt millətik. Xoşbəxt millətik ki, Ulu öndərimiz var bizim. Bəli, tamam. Bax, o yeni Azərbaycanımızın memarı, deyincə ki, o bir növrəsini qoydu. O bəyək Azərə Məndunu qeyd elədi ki, o bir videosu var. Biz onu Şuşada ilə birinci Xarabölü festivalında göstərildi ki, o qətiyyətlə necə deyir? İnanın ki, deyir, Şuşada gedəcək, Laçına da. Və bir bayramı Şuşada, bir bayramı, bax, bu günlər o reallıqdır. Reallıqdır. Və hər dəfə gedəndə, inanın, hər dəfə gedəndə biz mən onu xatırlayıram, o səs gəlir mənim qulağımda cingildi və biz xoşbəxtdik ki, ulu öndərimizin ruhu şaddır. Məsum müəllim, o səsi də sakit dinləmək olmur. Mümkündür. İnsan həyəcanlanır, insanın gözləri yaşarır, sevincdən yaşarır və dəhşətə gəlirsən ki, illər öncə verilən mesaj və ata vəsiyyətinin həyata keçirilməsi. Bir növrəsini qoymuşdu da, biz o atəşkəs elan olunanlan, artıq ordu quruculuğuna başlanmışdı və bizim cənab Ali Başkomandarımız, Ulu Öndərimizin layiqli davamçısı İlham Əliyev cənabları o 30 il ərzində o necə ki deyir hazırlaşdı dövlət quruculuğu ilə, ordunun gücləndirilməsi ilə. Əlbəttə ki, o da yenə gəldi o neft kontraktlarının bağlanması ilə ki, təbii ki, o olmasa, təbii ki, o da olmazdı. Yəni, bugün bizim heç kimin asılacağımız yoxdur və bugün Qarabağ azaddır. Bugünləri Azərbaycanın bayrağı Qarabağın hər güşəsində dalğalanır. Onun ruhu oradadır. Bu həqiqətdir, bilirsiniz. Bəlkə də biz, məsələn, mən bütün dünyanı gəzirdik,
Hər dəfə qrupumuzun adını Qarabağ Muğam qrupu qoymuşdum. Hər dəfə ürəyimiz qan axaxa, o bəzən o mənfur qonşularımızla rastlaşırdıq festivallarda. Bir dəfə bir epizodu deyim. Deməli, otaqlarımız qonşudur. Otağın üstünə o qrupun adını yazırlar da, Qarabağ Muğam qrupu. Biz görəm təşkilatçı bir gəlib ki, o adı oradan götürün, deyirəm, niyə? Deyir ki, o ermənilər deyir ki, onu götürmək lazım. Deyirəm, mənim musiqiçi, mən siyasətçi deyiləm ki, mənim qrupumun adı Qarabağ Muğam qrupudur. Təbii ki, biz götürmədik onu. Yəni, ad da onları qıcıqlandırırdı. Amma nəticədə nə oldu? 44 gün ərzində düşmənin başı nəzərə etdəmir yumruqla öz tarix torpaqlarımızdan çıxartdıq. Və bu günləri çox belə quruculuq işləri aparırıq, çox sürətlə yollar çəkilir, şəhərlər salınır. Və bugün Ağdamda elə bir möhtəşəm bir muğam mərkəzi dikilir ki, Respublikada ən böyüyü. Mən gedib ona baxmışam da. Şuşada, Laçında, Kəlbəcərdə, nə bilim, Füzulidə, hər yerdə kütləvi tikinti işləri gedir. Bu elə belə, bunu bir növrəsi qoyan var da, təbii ki, o siyasətdir. Bu günləri Ali Başkomandanımız, müzəffər ordumuzla, bugün bir güclü dövlətdir. Bugün baxın, dünya çalxalanır da. Təbii ki, mən siyasətçi deyiləm, mən mədəniyyət insanıyam. Mən arzulayıram ki, dünyada həmişə gərginlik olmasın, musiqi səsi gəlsin. Amma çox təəssüf ki, bu belədir də. Bu günlər görürsünüz, amma bir balaca ölkə olaraq belə baxırıq da. Dünyaya sübut elədik ki, biz nəyə qadirik? Çünki biz haqlıydıq. BMT-nin qərarlarını cənab prezident dediyi kimi özümüz icra elədik və bu gün də yenə sülh istəyirik. Heç bir kim torpağında da gözümüz yoxdur. Amma ordumuzu da gücləndiririk, iqtisadiyyatımızı da gücləndiririk. Yəni, o qoyduğu siyasət bu gün davam edir. Mən düşünürəm ki, biz elə xoşbəxt bir millət olaraq Qarabağda, Azərbaycanın bütün bölgələrində xoşbəxt millət olaraq yaşayacaq əməl. Profesor, biz mədəniyyət sahəsindən danışırıq. Ulu Öndər birinci əvvə siyasi hakimiyyətdə olanda da bir çox insanları o dövrün qılıncından qoruyurdu. Onları öz himayəsinə götürürdü ki, o dövrün qılıncının qurbanları olmasınlar. Azərbaycan musiqisi ilə bağlı bir çox işlər görürdü və 10 günlüklər keçirilirdi. Bunun özü də bir siyasət idi. Bəli. Azərbaycan musiqisinin başqa respublikalarda 10 günlükləri keçirilirdi. Bir faktı deyim ki, Orxan. 90-cı ildə Azərbaycanda bayaq da qeyd olundu burada, bir xaos idi da. Mağazalarda heç nə tapılmırdı, bir tənəzzül idi da, belə idarə olunmurdu ölkə. Təbii ki, o vaxtda da musiqiyə də, ölkə yaxşı yaşamasa, təbii ki, musiqiyə, mədəniyyətə də diqqət olmayacaq. Və ölkənin bir çox məşhur mədəniyyət xadimləri getdilər Türkiyə. Orkestrlər dağıldı burada, çox musiqiçilə məşhur mu? Bu, faktı yəni. Bir çox insanlar, tanınmış insanlar, da adları mən çəkmək istəmirəm. Ulu Öndərimiz 93-cü ildə hakimiyyətə qayıdan olsun, onların hamısını qaytardı Bakıya. Bunlar faktdır, bilirsiniz. Biz bu yaxında Efiopiyaya getmişdik. Orada biz konsertdən sonra şəhəri gəzirdik. Baxdıq ki, məsələn, yollar, məsələn, mərkəz yollarda, paytaxt, yollar dağılıb, sonra parklarda belə də pis gündədir də, yəni insanlar, gördüm uşaqlar belə təəccüblənir ki, o, bu nə gündədir bura? Mən onlara dedim ki, uşaqlara, Bakını 90-cı il yadınızdadır. Həmən o vaxtı indi bu, sadəcə biz o qədər sürətlə 30 ildə inkişaf eləmişik. İnsanların çoxu yadından çıxıbdır. Amma bugün doğrudan da bizdə inkişaf çox yüksək səviyyədədir. Bəlkə də insanların şuurundan qabağa gedib bizim inkişafımız. O dərəcədə. Az bir müddət. Biz rayonda da gedirdik, qalmağa yer tapırdıq. Rayonda gedirdik, yol tapırdıq. İşıq yox idi, işıq sönürdü. Qaz yox idi. Biz bir dəfə bir başqa ölkədən gəlirdik. O ölkə, belə Avropa ölkəsi idi də. Çıraq, təyəriyə mindik. Gəldik Bakıya yenəndə. Baxdıq ki, Bakıda haradasa orada, burada haradasa bir işıq közərir. Təbii ki, bizim də könlümüzdən keçər ki, vətənimizdir də. Amma bu günləri həmin o artıqlaması ilə baxırıq ki, Bakıda axşam kim biləm, təbii ki, hər bir kəs buna şahiddir ki, təyərəyə minəndə baxırsan ki, doğrudan Bakı çılçıraqdır, yanır. Bu elə belə başa gəlmədi əlbəttə ki. Bu uzun əziyyətin baxasına, təbii ki, uzun düzgün siyasətin nəticəsində ki, bax, indi Suriyə günə qaldı, məsələn. Bəli, Məsum müəllim, bir məqama toxunmaq istərdim.
hansısa bir sənət adamının, məsəl üçün, yubileyi idisə, onun evinə cənzəng eləyirdi. Bəli, hər bir kəsə. Həmin insanlar ki, efirdə danışır, həmin insanların gözləri belə qaynayır. Deyir ki, ilahi, o qədər xoşbəxt idim mən, o qədər. Onların içərisində xəstə olanlar da var idi ki, səhhətlərində problem var idi. Onlar söylüyordular ki, mən daha xəstə deyiləm. Bəyək Tərlə xanım gözəl bir şey dedi ki, o prezident təqayüdünə təbii ki, bəyək belişdən də əvvəldir danışdıq. Onu da Ulu Öndər təsis elədi. Çünki o sənət insanlarının, bilirsiniz, yaşdaşan vaxtı, ən çox daha çox da, o xəstə vaxtı, yaşlı vaxtı, onlar əziyyət çəkirdilər. Və onu təsis eləməklə o insanları o vəziyyətdən çıxartdı. Yüzlərlə insanı. İstər rəssam, şair, yazıçı, üzr istəyirəm, aktyorlar. Kənd təsərrüfatına çalışan, bəli, bəli. Yox, mən öz sahəmizdən danışıram. Bütün sahələrdə. Muğam ifaçıları, rəhmətli Əlibaba müəllim həmişə deyirdi ki, Allah rəhmət eləsin, deyirdi ki, mən indi deyir, uşaqlarıma yox, uşaqlarım mənə möhtacdır, mən onlara deyir, baxıram. Tək adamam da deyir, prezident təqaüdü alıram, o birisi pensiyamı da alıram, elə ki, onlara mən baxıram. Bilirsiniz, onun ömrün uzadır o insanın. Bəli, çünki ona daha çox maddi ehtiyacı var, əlbəttə ki, onun dərmanına, məsələn, müəyyən şeylərin əlbəttə. O diqqət, qayğı, o bəli. Heç nəyinə əvəz olunmur. Professor, bir məqama istərdim toxunun. Biz sənət adamlarından danışırıqsa, mən həmin dönəmdə Azərbaycan Dövlət Televiziyasında çalışırdım, diktor kimi fəaliyyət göstərirdim və Ulu Öndərin keçirdiyi görüşlər, xəbərlər informasiya proqramından sonra xüsusi buraxılış olaraq təqdim olunurdu və xüsusi buraxılışın da sonunda Ulu Öndərin görüşləri, səmimi görüşləri və biraz öncə də bundan öncə söylədim ki, insanların üzündə olan o xoşbəxtlik, insanların üzündə olan o sevgi, sevinc, onu heç bir sözlə əvəz eləmək mümkün deyil ki, bu hamısı xalqın Ulu Öndərə olan sevgisi idi, inamı idi. Proqramımızın əvvəlində də söylədim, Heydər Əlrizoğlu Əliyev Azərbaycan və Azərbaycan xalqı və bunun kökündə inam var idi, etibar var idi və sevgi var idi. Çox doğrudur və bugünlərə ölkənin harasına baxırıqsa, Ulu Öndərin əl izlərini görürük. Bəli, hara baxırıqsa, gözəl binalar, nə bilim, istər məsələn mədəniyyət xadimlərindəki yaradıcılığı ilə bağlı, hər kəsin həyatında onun izi var, hər bəli, birimizin. Bəli, Tahir müəllim, sizinlə söhbətimizi davam etdirmək istərdim. Mən də yeri gəlmişkən söyləyim, o xoşbəxt aparıcılardan, jurnalistlərdən biriyəm ki, Ulu Öndərlə mənim görüşüm olub. İnanın ki, mən o görüşü heç vaxt, nə qədər ömrüm var, hər zaman o görüşü xatırlayacağım və o görüşdən sonra o qədər heyrətlənmişdim. Sözün düzün deyim, çox həyəcanlanmışdım həddindən artıq. Amma o görüşdən sonra özümü o qədər xoşbəxt sanırdım. Çünki dahi bir şəxsiyyətlə gənc bir qızın görüşü Azərbaycanda fəaliyyət göstərən səfirliklərin birində tədbir keçirilirdi və mən ora dəvət almışdım və bilirdim ki, Heydər Əliyev həmin tədbirdə iştirak edəcək. Uzun sözün qısası, mən o görüşü heç vaxt unutmayacağım, heç vaxt. Özümü bu sayədə çox xoşbəxt sanıram. Tahir müəllim, Ulu Öndəri anırıq, hər zaman anacaq. Nə qədər tarix var, anılacaq. Nə qədər Azərbaycan var, onun adı çəkiləcək. Çünki Azərbaycanın hər yerində onun əl izi var, onun əyaq izi var, onun gördüyü işlər var. Müstəqil Azərbaycan dövlətçiliyinin, müasir Azərbaycan dövlətçiliyinin banisidir Ulu Öndər. Biz biraz öncə söylədik, iki dəfə hakimiyyətdə olur. Gəlin ikinci hakimiyyətə qayıdışını xatırlayaq. İkinci və siyasi hakimiyyətə qayıdır. Necə qayıdır? Xalq əyağa qalxır, xalq tələbidir, onunla görüşmək istəyirlər və biraz öncə söylədiyim kimi xalqın sevgisi, xalqın etibarı Ulu Öndəri ikinci dəfə siyasi hakimiyyətə qaytarır. O, ikinci və siyasi hakimiyyətə qayıtdıqda Azərbaycanın vəziyyət çox acınacaqlı idi, Azər müəllim də qeyd etdi, çox acınacaqlı idi. Ordu yox idi, iqtisadiyyat yox idi, ölkədə pərəm-pərəm idi, bundan əlavə qarşı durmalar var idi, hərə öz marağını güdürdü, söylənilən o çörək növbələri var idi, vəziyyət çox kritik idi. Və Ulu Öndər hakimiyyətə gəlir, bütün bu problemləri həll etməyə başlayır. Bugün Ulu Öndərin görmək istədiyi bir Azərbaycanda yaşayırıq. Gəlin, bugünümüzdən də danışaq. Bilirsiniz,
rəhbəri səciləndirən çox ciddi vacib xüsusiyyətlər var. Bu, birinci, xalqa, torpağa, dilə, dinə, tarixə bağlıqdır. Heydər Əliyev həmişə tarixin təbliğ edirdi və onun ifadələrində bunu görürük ki, biz tariximizi mükəmməl öyrənməliyik. Tarix müəllimdir, ondan ibrət götürmək lazımdır. Məsum Əlbiyaları dedi, dil məsələsidir. Deyirdi, öz dilini bilməyən bəli. Xalq, insan bədbaxt insandır. Və 1978-ci bəli. İl Azərbaycan bəli. Dili dövlət bəli, dili kimi. Bəli, dövlət dili. Və dinidə, inamına, imanına həməşə böyük qiymət verirdi ki, biz Azərbaycanlıyıq, öz dinimizi qorumalıyıq. Bəli. Öz dilimizə səcdə eləməliyik. Və bu məsələlər idi Heydər Əliyevi xalqa sevdirən. Bilirsiniz mi? Çünki bu kökə arxalanmayan, nəslə kökə, keçmişə arxalanmayan böyük rəhbər ola bilməz. Heydər Əliyev həm də çox böyük ziyalı idi. Uzaq görən rəhbər idi. Bilikli bir insan idi. Bütün bu xüsusiyyətlər onu ümumi lider səviyyəsinə gətirib çıxardı. Bəli, bəli. Və elə ona görə də burada deyilir, xalq niyə tələb elədi ki, Heydər Əliyev ikinci dəfə hakimiyyətə gəlsin? Çünki onun o bacarığın, o təşkilatçılığın, o insana hörmətin görmüşdülər. 69-cu ildən artıq 87-ci ilə kimi o hakimiyyətdə oldu. İstər Azərbaycanda hakimiyyətdə, istər Moskvada, həməşə ürəyi Azərbaycanla oldu. Burayla oldu. Və işsiz qalanda da yenə Azərbaycan xalqının arasında oldu. Siz bəli. 20-si yanvar hadisələrini xatırlayın. Bəli, bəli, bəli. Xəstə idi. Səhhəti imkan vermirdi. Ancaq ilk səsin ucaldan Qarbacovun o mənfur siyasətin dünyaya Heydər Əliyev oldu. Azərbaycan nümayəndəliyinə gəldi və orada artıq səsin bütün dünya yaydı ki, Qarbaçov Azərbaycan xalqına qarşı təcavüz eləyir, suiqəst hazırlayır, soyqırımı törədir. Bilirsiniz, bu o kökə bağlılıqdır, xalqa bağlılıqdır. Xalqa istəkdir. Və o istək əlbəttə ki, onu hakimiyyətə gətdi 93-cü ildə. Və gəldi, burada deyildi indi, bir çoxları onu bilmirlər. Deyirlər ki, xat cəfəsi bir il hakimiyyətdə oldu, belə fəsadlar yaladı. Xat cəfəsi bir il hakimiyyətdə olmuyor. Xalq cəfəsi 88-ci ildə formalaşmağa başlamışdı. Fəaliyyətə başlamışdı. Və 95-ci ilə kimi o ki, suiqəstlər ki, hazırlanırdı. Ona kimi hakimiyyətdə onun yeri var idi. Hakimiyyətdə yeri var idi, onun dayaqları var idi hakimiyyətdə. Heydər Əliyev hakimiyyətə gələndə ilk günlərdə onların hamısını təcrir eləyə bilməmişdi. Biz hamımız bilirik, çünki hakimiyyət artıq onlardaydı. Bir çox sahələrdə nazirlər yerləşmişdi, müdafiə sahəsində onlar var idi, digər sahələrdə onlar var idi. 7 il mübarizə apardı, 7 il çox ciddi mübarizə olub xat cəfəsi ilə o vaxt. Bu gün də xat cəfəsi ilə mübarizə gedir. Onun qalıqları ilə bugün mübarizə gedir. Siz çox çətin bir dövrdə fəaliyyət göstərir Ulu Öndər. Burada Azər müəllim də dedi, əgər doğrudan neft kontraktı bağlamasaydı, biz bugünkü o iqtisadın təməlini qoya bilməzdik, iqtisadi inkişafın təməlini qoya bilməzdik. Oradan başladı, torpaq islahatı həyata keçirdi, çox mühüm layihələr həyata keçirildi. İlk növbədə Azərbaycan beynəlxalq aləmə çıxdı. Onun o siyasəti ilə, uzaq görənliyi ilə. Ancaq cəbhə dövründə, ondan əvvəlki dövründə biz beynəlxalq aləmdən təcrid olunmuşduq. Biz İrana özümüzə düşmən hesab eləmişdik. Ermənistan olsa bizim düşmənimizdir. Biz Gürcəstanla münasibətlərimiz yaxşı deyildi. Rusiya ilə tamam münasibətlər kəsilmişdi. Hətta bəzən deyirdilər ki, biz indisini də gedib almalıyıq. Bütün dövlətlərə meydan oxuyurdular yalanla. Bir fanatiklik göstərdilər. Heydər Əliyev gələndən sonra bunun hamısını qabağına sədd çəkdi. Düşmənlə düşmən dilində danışdı.
dostla dost işlərlə. O siyasətində elə bir yetkinlik, elə müdürüklük göstərdi ki, onun kinin, küdrətin heç kim bilmədi, düşmən də bilmədi. Düşmən də bilmədi ki, bu insan buna qarşı düşmən mövqeyindədir. Elə ələ aldı, onları elə sakitləşdi ki, hamısını rəm elədi. Talış Muğan Respublikasını baxın, onun temsalında siz baxın. Nə qədər böyük fəsadlar yaradılmışdı, artıq böyük bir ərazi keçmişdi. Əlikrəm Ümbətovun sərəncamını deyildi, o cümlədən Ağcabədənin bir səsi də getmişdi oradan. Beyləqam onun əlindədir. Ancaq gələndən sonra necə rəhəm ram elədi, Rəhim Qaziyevi necə sıradan çıxartdı, digərləri necə yoluna qoydu. Bu böyük bir siyasət, parçalamışdılar. Böyük bir siyasət idi və bunu ancaq Heydər Əliyev kimi dahi həyata keçirə bilərdi. Heç kim bunu həyata keçirə bilməz və onun ötəsindən gəldi. Və çox şükürlər olsun ki, yalar, çox hörmətli bizim professorumuz dedi, o ki, müdafiə quruculuğu var idi, ordu quruculuğu var idi. Məhz Heydər Əliyev dövründə bir növrəsi qoyulub bunu. O dövrdəki atəşkəs oldu. Atəşkəs olmasaydı, ermənilər çox böyük əraziləri tutacaqdılar. Və o dövrdə qüvvələri səfərbər elədi. Mənim yadımdadır, gəldi Beyləqana, Beyləqandan keçdi Ağcabədiyə, gəldi Ağcabədə müşavirə keçirəcəkdi. Birdən orada Afşar kəndi var, heç protokolda nəzərdə tutulmamışdı. Amma ermənilər gəlib, ergi var, orada düz oturmuşdular Afşar kəndinin üstündə. Deyir ki, maşını çöndər ora. Getdi, Afşarlar da tarixən vuruşan, qəhrəmanlıq göstərən, biraz da dəlqanlı bir insanlardır. Getdi ora, milli qəhrəmanlar onları var, çox cəsarətlə döyüşürdülər, o ermənilərin qabağını aldılar. Getdi düz Səngərə. Səngərə getdi, cəmaatın hamısı malqarası çağırdı, bağcı, mən də köçmüşdü, Beyləqan da köçmüşdü, Kürəmiş keçmişdi bəri ucara Zərdəba. Getdi, dedi, mən buradayım, gəlmişəm sizin yanınız, deyəm. Və orada hamı məhəddəl qaldı ki, axı, bu protokolda yoxdur, bu təhlükəsizlik təmin olunmuyub. Gəldi sonra dedi ki, bir qarşı Azərbaycan torpağa gedə bilməz. Sonradan o Horadizi zadı aldılar, elədilər. O döyüşlər gedəndən sonra ermənilər gördü ki, yox, bu tamam başqa bir insandır. Başqa sərkərdədir, atəşkəsə razı oldular. Yoxsa razı dövdülər ermənilər. Siz, böyülük bunda idi. Və sonraki dövrdə də indi ömür imkan vermədi. Bilirsiniz, o qədər bu xalqın yükün, dərdin yaşatdı ki, gözə bilmədi müəyyən məsələlərə. Çünki artıq o zəif iqtisadiyyat, zəif ordu, ölkədə hərzi-mərzlik, Azərbaycana qarşı xarici ölkələrdən təpkilər mümkün eləmədi ki, o müharibədə qələbə çalsın. Çünki yox idi o qüvvə. İqtisadiyyat həddinə artıq, yenə deyirəm, başkəs yorduydu. Ancaq cənab prezidentimiz İlham Əliyev o məqsədlər ki var, onu ilmə-ilmə, əlçim-əlçim başladı yerinə yetirməyə və bugünümüzü təmin elədi. Və bu idi böyülük və bugün biz xoşbəxt xalqlarıq ki, fəxr eləyirik ki, bizim Tanrının bəxş elədiyi Heydər Əliyev kimi bir dahimiz var. Bəli. Və onun ideyaları bugün yaşayır. Onun ideyaların əsasında nə var idi? İnsana qayğı var idi, məhəbbət var idi, ehtiram var idi. Bəli. Sonra Azərbaycançılıq var idi, dostluq var idi. Bu idi. Bu idi ölkə rəhbəri tərəfindən. Bax, bu ideyalar bugün çox böyük ustalıqla yerinə yetirilir. Bəli. Və cənab prezidentimizə rayonlara çıxır indi. Eyni stildir. Bəli. Eyni təşkilatçılıqdır. Ulu öndərin qoyduğu eyni yoldur. Bəli, bəli. Adamlarla nə qədər səmimi görüşür. İnsanlara nə qədər yüksək səviyyədə qiymət verir. Ondan sonra onları nə tərə danışdırır. Yaları Tərlan xanım. Tərlan xanım dedi o körpəni. Bugün baxırıq, görürük, Mehriban xanım da, o da alıb qucaq. Cənab İlham Əliyev də gedəndə o uşaqları nə təri götürür, başının üstünə qalxırız, onları nə təri öpürlər. Bilirsiniz, bax, bu təməl qoyulub, uşaqların belə bu cənab prezidentə qarşı qaçması,
onun ideya, bağrına basmaq. Bəli, bu ideyalardır. Bax, o ideyaları yer, vətənpərvərlik, dostluq, əməkdaşlıq Heydər Əliyev qoyduğu yoldu, gedir və uğurlu yoldu. O qədər diqqətçili idi. Mən bilmirəm, sizin keçən səfər ondan əvvəl birdən xatırlatdım. Deməli, o qədər qayğı keçirdi, həm də o qədər diqqətçili idi ki, bu insan. 82-ci ildə Ağcabədiyə gəlir, bir kətdə görüş keçirirlər burada. Deməli, pambıq gözəldir, çıxanda əhval rüya yüksəkdir. Kalxoçular hamısı dayanıb, sual verir ki, kimin mənə sualı var, birdən nəsə çətinliyiniz olar. Bir qadın yaxınlaşır, deyir ki, yoldaş Əliyev, bəs sizdən bir xahişim var, deyir, buyur. Deyir, mənim yoldaşım bəs Şuşada qoyub, gedib Ursetə. Xahiş edirəm, deyir, onu geri qaytar. Baxır, orada da hələn bir zarafat eləyir, deyir, siz kimi gözəl qadını qoyub getmək olar. Deyir, qadın biraz belə gözü yaşarmış olur, bu kişi də deyir, biraz doluqsunur. Kalxoz sərdində tapşırıq verir ki, adam göndərin, qayısın, gəlsin. Bu xatırələrindən bunu biz götürüb, bir kitab halda yazmışdı. O kalxoz sədri adam göndərmişdi, gətirmişdi, sonra o kalxoz sədri gəldi, kalxoz sədrindən sonra bizə Yeni Azərbaycan Partiyasının aparatının rəhbəri deyir. 99-cu ildə Ulu Öndərin adını daşıyan sarayda biz sərgilər qurmuşuq, bildi hakimiyyətə gəlməsi münasibəti ilə. Deyir, durmuşuq, birdən dedilər ki, bəs prezident gəlir. Çıxdı, deyir, oradan gəldi, belə baxdı Ağcabədi, mənə baxanda deyir, belə deyirdi ki, o qadının məsələsi nətər oldu? Deyir, belə duruxdum ki, hansı qadından söhbət gedir? Deyir ki, bəs Ağcabədə o Boyat kəndinin sədri deyilsiniz? Deyirdim, bəli. O həyat yoldaşı atıb gedən qadını deyirəm, o uşaqlı qadını. Yadın, neynədiniz onu? Deyirdim ki, doğrudan da 17 il keçib, 17 il keçib, doğrudan da tapşırıq verilmişdi gedib kişini oradan. Gətirmişdilər, kətdə ona bir iş vermişdilər, əlavə də kömək sat, ailənin üstündə ol. İndi fikir verirsiniz mi siz? Bax, bunu eşidəndə, bunu görəndə Ulu Öndərə kim məhəbbətin əsir yiyər? Ya bir tarixdir, bilirsiniz, 17 ildən sonra sən o qadının taliyyə haqqında düşün və onu xatırla. Bu fonemin bir yaddaşdır. Bundan əlavə, bir diqqətdir, insana bir qayğıdır, diqqətdir. Bugün biz, valla, öz timsalımızda o qayğını diqqəti görürük. Bax, hörmətli əmək qəhrəmanı oturub burada. Biz indi millət vəkiliyik, bu qayğı bizim üstümüzdədir. Çünki Yeni Azərbaycan Partiyasının bir üzvləri kimi, o hörmətli prezidentimizin o yapın sədri ki, imzasız kimi bizə etimad göstərilir. Bəli, bəli. Tərlan xanım bugün özünün xoşbəxt günlərindən danışır ki, mən xoşbəxtəm ki, həm Ulu Öndərin qayğısı ilə həyatımı qurmuşam, bugünüm, dünənim, gələcəyim, nəslim ona bağlıdır və Cənab İlham Əlim, Məsum müəllim nə qədər xoşbəxt adamdır ki, belə gözlər sözlər danışır. Biz bu xoşbəxtik və bizim timsalımıza o qayğını görənlərin hər biri xoşbəxtdir. Kim onu bilmirsə, mən nə deyim, valla, gözündən gəlsin. Bilirsin ki, o çətinliyi görməyən adam var, indi bəzən görürsən ki, nəsə Tanrıya da daş atmaq istəyirlər. Yox, elə belə olmalıdır, belə yaşamalıyıq, işləmək istəmir, bir də görürsən nəsə tələb eləyir, nəsə qarşıya vəzifə qoyur. Amma o açıqsız günləri gördük də biz o günlərdə. Saat 5-də, 6-da tezdəndən durub camağa gedirdi o, çörək var idi, qara çörək, onun da hamısı kif idi. Sıxırdım, belə su tökülürdü də. Onu biz gedib alırdım. Yağı, əti talonla alırdı. Mən uşaq idim, yadım. Əlbəttə ki, yox, heç sat yox idi mağazalarda. İndi Allah şükür, baxın. İndi hər şey var. Hər şey var. Müəyyən çətinliklər var. Müəyyən çətinliklər, öz çətinliklərimizi. Yenə deyirəm biz. Ancaq bugün, yenə deyirəm, baxanda o Qarabağın bərpasına, Şərqi Zəngilisinin bərpasına milyardlarla pul qoyulur, eləyir. İqtisadiyyat olmasa onu qoymaq olar. Mümkün deyil. Ordu quruculuğuna bu pul gedir. Əgər vəsait olmasa onu qoymaq olar. Belə şəhər yaratmaq olar. Mümkün deyil.
Biz dünən Nəbabət bağına getdik. Bilmirəm, getmişsən, getməmsən. Dünən mən oranı gördüm. Nə yaradıblar orada ilahi? Az bir müddətdə o Nəbabət bağı nə tərə dəyişir? Böyük bir şəhər olub. İnanırsan, o cığırları mən çaşdım. Sonra gedib çıxmışdım, bilsən ara o tərəfə. O tərəfə. Bax, nədir? Nə böyük orada o körpü salıblar. Körpü, səhərə gəzirəm orada. Körpü hara da gedirsiniz. Həsər bilirəm bura gedirsiniz. Möhtəşəm bir şey yaradılıb. Böyük bir park yaradılıb az bir müddətdə. Vəsait olmasaydı bu hardan olardı? Ona görə də bugünümüzə çox şükür. Bəli, bugünümüzə çox şükür. Bu, Heydər Əliyevin qoyduğu yoldur. Onun ideyalarıdır. Həyata keçirilir və əlbəttə ki, biz ömrü boyu ona borçluyuq. Bəli, mən istərdim, Azər müəllim, sizinlə söhbətimizi davam etdirək. Biz iqtisadiyyatdan sizinlə danışdıq, əsrin müqaviləsindən danışdıq. Mütləq şəkildə də bu məsələyə toxunmalıyıq ki, əsrin müqaviləsi imzalandıqda bu iqtisadiyyat sahəsində qazanılan böyük uğurdan da əlavə beynəlxalq münasibətlərin tənzimlənməsi idi. Beynəlxalq münasibətlər tənzimlənəndə isə Azərbaycana qarşı baxış da, diqqət də tam fərqli idi. Təbii ki, bunların hamısının da kökündə Ulu Öndərin adı dururdu. Çünki məhz Ulu Öndərə olan inam bu əsrin müqaviləsinin imzalanmasına gətirib çıxartdı. Biz biraz öncə söylədik, əsrin müqaviləsi Azərbaycana nə verdi? Beynəlxalq münasibətlərin tənzimlənməsindən danışaq. Bugün dünyanın diqqəti Azərbaycandadır. Bugün Ulu Öndərin görmək istədiyi bir Azərbaycanda yaşayırıq. Bugün Cənubi Qafqazda Azərbaycan söz sahibidir. Bugün Azərbaycan etibarlı platformadır. Bugün dünya liderləri Azərbaycana gəlir. Möhtəbər tədbirlər keçirilir. Təbii ki, bu Azərbaycanın qazandığı uğurdur və bunun da kökündə Ulu Öndərin adı durur və Cənab Prezidentin ata vəsiyyətinin həyata keçirməsi. Buyurun. Beynəlxalq münasibətlərdə Azərbaycan qazandığı uğurlardan danışanda təbii ki, biz yenə də 90-cı illərin əvvəlinə qayıtmalı oluruq. Bəli. Çünki 80-ci illərin sonlarında Qərbi Azərbaycandan 300-nə yaxın Azərbaycan deportasiya olunmuşdu. O cümlədən 90-cı illərin əvvəllərində Azərbaycana Ermənistan hücum etdi. Güya ki, Qarabağı onların öz əraziləri hesab eləyir. Və onları müstəqillik, nə isə böyük Ermənistan yaratmaq ideologiyasını həyata keçirməyə çalışdılar və Azərbaycan torpaqları yavaş-yavaş işğal olunurdu. Amma beynəlxalq səviyyədə bizim siyasətimiz olmadığına görə buluqlanmış vəziyyətdə idik və Azərbaycanı sanki bir işğalçı kimi dünyaya təqdim etmişdilər. Halbuki Azərbaycan torpaqları işğal olunurdu, Azərbaycan işğalçı kimi təqdim olunmuşdu. Və məhz 1992-ci ildə Amerika Birləşmiş Ştatlarının Konqresində Azərbaycana yəni yardımın dayandırılmasına bağlı 907-ci düzəliş qəbul edildi. Yəni bu nə düzəliş idi? Sovetlər İttifaqı dağılanda bütün respublikalara, yəni azadlığa dəstək proqramı həyata keçirilirdi və Amerika Birləşmiş Ştatları bütün respublikalara maliyyə yardımları göndərirdi. Məhz erməni lobbinin gücü ilə Azərbaycanın beynəlxalq siyasəti aparılmadığına görə, bu sahəyə diqqət yetirilmədiyinə görə və beynəlxalq əlaqələr qura bilmədiyinə görə Azərbaycan işğalçı kimi qələmə verilərək Azərbaycana verilən yardımdan məhrum edilmişdi. Bundan sonra yəni Azərbaycan müstəqillik illərinin əvvəlində beynəlxalq arenadan təcrid olunması, dünyadan təcrid olunması böyük problemlər yaşadırdı. 1994-cü ildə Birləşmiş Millətlər Təşkilatının 29-cu sessiyası olur. O da səhv eləmirəmsə oktyabr ayındadır. Və orada ümumi lider Heydər Əliyevin çıxışı olur. Yadınıza gəlirsə 94-cü ildə BMT-nin baş assambleyasında Heydər Əliyevin çıxışı olur. Oktyabr. Və oktyabr ayında və Ulu Öndər Heydər Əliyev böyük bir nitlə çıxış edərək bütün reallıqlar dünyaya çatdırır. Və artıq dünyanın Azərbaycana olan baxışları dəyişilir. Və Azərbaycan həqiqətən işğal olunan bir ölkə olduğu dünya tərəfindən tanınmağa başlayır. Və məhz həmin vaxtlardan başlayaraq Azərbaycanın ərazilərin qeyd şərtsiz azad edilməsi ilə bağlı 4 qətnamə qəbul olundu. Birləşmiş
Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 qətnaməsi bizim dillərimizin əzbəri olmuşdur və 30 il ərzində torpaqlarımız işğal altında olduğu dövrdə biz həmişə tələb edirdik ki, BMT Təhlükəsizlik Şurasının qətnamələri icra olunsun. Və o cümlədən ATƏT-in Minsk qrupu da yaradıldı, təəssüf ki, onun da fəaliyyəti olmadı və biz öz gözümüzlə öz işimizi görməyə məcbur olduq. Azərbaycan güclənməli idi. Ordusu yaranmalı idi. Ulu Öndər rəhbərliyə gələndən sonra, dərhal sonra Tahir müəllim qeyd elədi, səngərə getdi. Tarixə qızıl hərflərlə yazılan Haradiz əməliyyatı aparıldı. 93-cü ilin dekabrın sonunda başlandı, yanvarın 5-inə qədər davam elətdi bu əməliyyat. Və bu qısa dövrlük əməliyyat nəticəsində, sayəsində biz Horadiz qəsəbəsi və Füzulun 21 kəndini işğaldan azad edə bildik. Azərbaycan ordusunun qazandığı uğurlar, Ulu Öndərin komandalığı sayəsində qazanılmış uğurlar Ermənistanı atəşkəsə imza atmağına məcbur etdi. Və 94-cü ilin yayında Bişkek şəhərində atəşkəs haqqında saziş imzalanır. Atəşkəs Azərbaycan üçün vacib idi. Çünki Azərbaycanın nə ordusu var idi, nə iqtisadiyyatı var idi, nə də ki, dövlət idarə sistemi formalaşmamışdı. Və 95-ci ilə qədər Tahir müəllimin qeyd elətdiyi kimi, o radikal müxalifətin təsir gücü var idi cəmiyyətdə. Və Azərbaycan dövlət qurmalı idi. Məhz Ulu Öndərin bacarığı ilə bu dövlət quruldu. Ulu Öndərin bacarığı ilə Azərbaycanın qapıları dünyaya açıldı və dünya tərəfindən Azərbaycanın haqq səsi eşidilməyə başlandı. Ulu Öndərin çoxlu xarici səfərləri oldu və o səfərlər zamanı dünyada yaşayan azərbaycanlılarla görüşlər keçirirdi. Yadınıza gəlirsə, yığırdı azərbaycanlılar. Amerikaya getdi, Amerikada yığırdı. Rusiyaya getdi, Rusiyada yığırdı və digər ölkələrdə də və onlar qarşısında vəzifələr müəyyənləşdirirdi. Və deyirdi ki, soruşmayın ki, bizim üçün Azərbaycan nə edib. Özünüz özünüzə sual verin ki, siz Azərbaycan üçün nə etmişsiniz, siz vətən üçün nə etmişsiniz. Və ondan sonra dünyada yaşayan azərbaycanlıların da Azərbaycana baxışları dəyişildi. Azərbaycançılıq ideologiyası ortaya qoyuldu. Və məhz azərbaycançılıq ideologiyası Azərbaycanla, vətənlə ürəyi döyünən hər bir şəxsi birləşdirdi. Dünya azərbaycanlıların qurultayları keçirməyə başlandı. Diaspor komitəsi yaradıldı. Dünya azərbaycanlıların qurultaylarına dünyanın hər bir yerindən, yəni müəyyən hörməti olan, qabaqcıl işlərdə təsir gücü olan azərbaycanlılar, alimlər, siyasətçilər dəvət olundu və onların qarşısında vəzifələr qoyuldu. Və qoyulan vəzifələr də o idi ki, Azərbaycanın haqq səsi dünyaya çatsın, beynəlxalq əlaqələr formalaşsın. Azərbaycanla diplomatik əlaqələr yaranmağa başladı dünyanın. Dünya ölkələri Azərbaycanla həm iqtisadi sahədə, həm siyasi sahədə, diplomatik sahədə müəyyən əlaqələr möhkəmləndirməklə Azərbaycan necə bir etibarlı bir tərəfdaş olduğunu tanınmağa başladı. Və bu qurulan, bu qoyulan bünövrə möhtərəm prezidentimiz tərəfindən dövlətimizə rəhbərlik etdiyi illər ərzində çox yüksək səviyyədə davam etdirildi. Və Azərbaycan bugün dünyanın qlobal məsələlərin müzakirə etdiyi bir mərkəzə çevrilmişdir. NATO-nun Rusiyanın danışıqları, baş qərargahları Bakıda dünyanın problemlərini müzakirə edir. Bakı humanitar forumlar keçirir, multikultural forumlar keçirir. Bütün dünyanın multikultural sahədəki problemləri Bakıda müzakirə olunur və bütün dünyanı biz tolerantlığa, bərabərliyə səsləyirik, çağırışlar edirik. O cümlədən dünyada beynəlxalq musiqi festivalların, o cümlədən böyük dövlətlərin təmsil olunduğu forumların, konfransların keçirilən mərkəzinə çevrilibdir. Qoşulma hərəkatın tədbiri Bakıda keçirildi. 120 ölkənin dəstəyi ilə, həmrəyliyi ilə o tədbir Azərbaycanda keçirildi və Azərbaycan 4 il bu təşkilata sədrlik elədi. Bəli, sədrlik ilə keçirildi. COP29 bu günlərdə biz onu yola saldıq, çox yüksək səviyyədə həyata keçirdik. Yüksək səviyyədə, bəli. Baxmayaraq ki, bizə qarşı düşmənçilik baxışları olan qüvvələrin təhdidi olduğu, təzyiqi olduğu və bu tədbirin keçirilməsinə maneçilik törətməyə çalışdılar. Amma Azərbaycan prezidentinin iradəsi və onun təşkilatçılığı
COP29 tədbirini yüksək səviyyədə keçirməyimizə gətirib çıxartdı və yeni bir uğura biz imza atdıq. Təbii ki, torpaqlarımızın işğaldan azad olunması tarixi bir hadisədir. Bu, bizi dünyaya bir qalib kimi tanıtdırdı. Son 60-70 ilin dünya tarixinə baxsaq, biz görərik ki, heç bir ölkə öz ərazisini güc yolu ilə işğaldan azad edə bilməmişdir. Və biz görmüşük ki, güclü ölkələr zəif ölkələrin ərazilərini işğal edir və onlara öz siyasətin yeridir. Biz ərəb ölkələrdə baş verən hadisələrini gördük. Bəli, bəli. İraq, Liviya, bugün Suriyada, bəli, Afqanistanda, Ukrayna kimi Avropanın ən böyük bir ölkənin yaşadığı bir vəziyyətini biz görürük. Qonşu ölkələrə baxaq. Gürcüstanda sabitlik olmur. Ermənistan görünə göndədi. İranla İsrail arasındakı müharibə vəziyyətdədir. Rusiya, Ukrayna müharibə. Biz onların ortasında bir ada kimi, sabitlik adası kimi yaşayırıq. Hamı bərabərlik içində, firavanlıq içindədir. Təbii ki, bu günkü bu şəraitimiz ümumi liderin qoyduğu irsin uğurlardır. Onun yaratdığı bu qoyduğu bünövrənin və onun bünövrə üzərində inkişaf edən müstəqil Azərbaycan dövlətinin uğurlarıdır. 23-cü ildə biz bir sutkadan az bir müddətdə torpaqlarımızı lokal xarakterli anterior tədbirlərlə erməni separatçılardan təmizlədik. Halbuki bu erməni separatçılığın yuvasını bizi 100 il əvvəl düşünülmüş şəkildə torpaqlarımızın içinə salınmışdı. Bir qara yara kimi bizə həmişə ağrı verirdi. Bəli. Artıq Azərbaycan bundan azaddır. Azərbaycan bugün dünyaya Qərbi Azərbaycanla bağlı çağırışlar edir. Bəli, bəli, bəli. Soydaşlarımızın öz doğma yurdlarına dinc olunan qardaşından bağlı çağırışlar edir. Azərbaycan bugün qonşularla əməkdaşlıq etmək ilə bağlı çağırışlar edir. Və uzun illər bizə düşmənçilik baxışları ilə yanaşan Ermənistana da biz sülh əlimizi uzadırıq. Təbii ki, bu düzgün qurulmuş siyasi kursun uğurudur. Azərbaycan gələcəkdə də Azərbaycan böyük uğurlar gələcəkdir. Azərbaycanın inkişafı yüksək olacaq. Azərbaycan dünya tərəfindən də daha da günü-gündən yaxşı tanınacaq. Qlobal tədbirə gəlmiş, COP29-a gəlmiş 80 ölkənin hökumət və dövlət başçısı iki tərəfli görüşlərdə Azərbaycanla əməkdaşlıqdan danışır. Münasibətlərin, iki tərəfli münasibətlərin qurulmasından danışır. Biz Türk Dövlətlər Birliyini güclənməsi üçün töhfə veririk və cənab prezidentin bu ilin parlament seçkisindən sonra bir milli məclisdə etdiyi çıxışında qeyd etdi ki, bizim ailəmiz Türk dünyasıdır. Çağırışı bütün dünyaya səslənmiş bir çağırış idi. Bugün Orta Asiya ölkələri ilə, Çin ilə, Avropa ölkələri ilə və digər qitələrdə yaşayan ölkələrlə biz əməkdaşlığımızı genişləndiririk. Niyə görə biz bunu eləyə bilirik? Ona görə ki, Ulu Öndərin müəyyənləşdirdiyi siyasi kurs düzgün kurs idi və prezident, hörmətli prezidentimiz tərəfindən çox uğurla davam etdirilir və dünyaya Azərbaycan Ulu Öndərin arzuladığı kimi günəş kimi açılıbdır. İşıq saçır. Ona görə də onlar bizimlə əməkdaşlıq qurmağa çalışırlar. Bəli. Təşəkkür edirəm Azər müəllim, ətraflı siz öz fikirlərinizi çatdırdınız. Bəli, bugün Azərbaycan etibarlı bir platformadır. Bugün Azərbaycanın bütün dünya danışır, qoşulmama hərəkatının adını çəkdiniz, COP29. Bugün Azərbaycan Birləşmiş Millətlər Təşkilatının üzvüdür, hansı ki 200-ə yaxın dövlət daxildir və COP29-da məhz BMT-yə məxsus olan bir tədbir idi ki, Azərbaycanda keçirilirdi. Təşəkkür edirəm və Tərlan xanım, istərdim sizinlə təhsildən danışaq. Axı sizin özünüz də məhz Ulu Öndərin dəstəyi sayəsində təhsil almışsınız, ali təhsil almışsınız. Mən bayaq da dedim, xoşbəxt insanlardanam ki, mən özümü doğrudan da xoşbəxt insan hesab edirəm ki, Ulu Öndərimizlə hər iki hakimiyyət dövründə paralel çalışmışam. Onun hər zaman, yəni ki, birinci hakimiyyət dövründə də, ikinci hakimiyyət dövründə o, Mənsim əlim dedi, onun özünü kəşf etdiyi insanlar olublar, xüsusi kəşf etdiyi insanlar. O insanlardan necə ki, musiqi sahəsində Mənsim əlim özünü hesab edir, kənd təsərrüfatında da əmək adamım kimi mən özümü elə hesab edirəm. Yəni, onun kəşfiyəm mən. Minlərlə insanlar bu sahədə çalışıbdır. Amma bugün əgər mən neçə illər
Tərlan kimi bugün kiminsə diqqətindəyəmsə, bugün burada oturmuşamsa, sizin qonağınızamsa, ulu öndərimizi anıramsa, bilirsiniz, bu hər adama nəsib olan bir şeydir. Mən onun ixtirasıyam, mən onun takıntısıyam, mən onun kəşfiyəm. Mənsur müəllim bəyəx dedi. Ona görə ikinci hakimiyyət dövründə də o məni heç unutmadı da. Naxçıvanda işləyəndə də o məni unutmadı, əlaqələrimiz sıx oldu. Moskvada Nazirlər Sovetində də işləyəndə o məni unutmadı, hər zaman bizim görüşlərimiz oldu. Onu Qarbaçov işdən çıxardanda da, Azərbaycandan böyük vəzifəli insanlar ona qorxub yaxınlaşmayanda, o mənim yanımda kreslolarımız bizim yanaşıydı. Biz atabala kimi hər şeyi biz bölüşürdük, söhbətləşirdik. Bir kənd təsərrüfatla danışmırdı o mənə. Mən siyasətçi deyildim, özünüz biz gənc bir qız idim. Amma buna baxmayaraq, o mənimlə, bilirsiniz, siyasətdən də danışırdı, ona problemlərdən də danışırdı, ölkəmizin get-gedə çətin vəziyyətdə düşməyindən də danışırdı. Hətta bugün azad gördüyümüz Qarabağın problemindən də danışırdı. Mən Qarabağ problemi həll edən deyildim ki, amma onun ağrıyan yeri idi. Ürəyinin ən böyük, o ağrıyan yerlərindən biri oydu. Şükürlər olsun, mən hər dəfə də torpaqlarımız azad olanda, mən hönkür-hönkür ağladım. Dedim, doğrudan da onun elə böyük bir arzusu yerinə yetib ki, elə bir özünün şəxsi bir arzusuydu. O qədər ki, mənim yanımda onu yanıqlı deyirdi, danışırdı, elə bir ki, bir böyük adamla danışırdı. Bir siyasətçi ilə yaxud da o problemi həll edəsiydim mən güya ki. O mənimlə elə danışırdı. Qızım, mənim vaxtımda da deyirdi, bu problemlər qalxırdı. Ermənilər deyirdilər ki, bizim də o torpaqlar. Amma mən elə siyasi yolla gedirdim Stapana, nədir, Xan kəndində, Şuşada, yaxud haradasa, onların toplum olan kəndlərində deyirdi, rayonlarında gedirdim. Bir obyekt saldırırdım, onu gedirdim, bünövrəsin qoyanda iştirak edirdim, bunları sakitləşdirdim. Bir gedirdim o obyektlərin açılışında, o iş yerlərinin açılışında gedirdim, iştirak edirdim, bunlar susurdular. Beləliklə deyir, mən deyir, o problemi qoymurdum böyüsün, şişsin. Əlim də uzun uydu, hətrimi istəyirdilər mərkəz komitədə, mən bu problemi qoymurdum, yəni böyüsün. Ancaq mən gəldim, bəli, əksinə deyir, mən gələndən sonra bunların əl qolu açırlar. Mənim əleyhimə nə qədər deyir, məktublar hazırlatdılar, göndərdilər, nə qədər, misal üçün, mənim əleyhimə yazılar göndərdilər, bura ki, məni nüfusdan salmaq üçün. Yəni, demək istəyirəm ki, hər şeydən o insan danışırdı. Şükürlər olsun, mən doğrudan da bayaq dedim, çox kövrəldim, çox ağladım, hamı kimi indi, hamı sevinirdi, torpaqlarımız azad olub. Amma mən iki tərəfli sevinirdim ki, bu Ulu Öndərin, hörmətli prezidentimizin o gedib ki, raport verdi ki, ata sənin bu arzunu mən yerinə yetirmişəm. Vicdan haqqı o arzunu elə mənimlə bölüşürdü o. O, ümumindir, mətbuatdan biz oxuyuruq, işdirik, Mənsim əlin dedi, qaçqınlarımızı qəbul edəndə o deyirdi. Mən inanıram ki, bəli, bir gün biz bu rayonlarımızda yenidən qaydacıyıq, inanma nə tər deyirdisə. O, elə bədbin bir vəziyyətdə idi ki, yəni, o qədər belə çətin bir vəziyyətə düşmüşdü ki, deyirdi ki, bu mənim ağrıyan bir yerimdir. Çox şükür, Allah başda Ali Baş komandanımız olmaqla ordumuzu qorusun, millətimizi qorusun, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onun bu arzusu həyata keçdi. Yəni ki, böyük bir arzusuydu. Mənim həyatımda o ikinci dəfə hakimiyyətə gələndə, üzr istəyirəm. Yenə məni çağırdı, mənə ən yüksək vəzifələr təklif elədi, səni göndərim. O inandı, yəni o ixtira elədiyi insanlara inanırdı, özü qədər inanırdı. Ancaq mən doğrusu müəyyən səbəblərə görə qəbul etmədim və o bunu müsbət qarşıladı, o bunu yəni ki, pis baxmadı. Ancaq mənə belə məsləhət bildi, ged onda namizədliyini ver. Yəni ki, səni Bərdə cəmatı sevir, səni rayonumun cəmatı sevir, səni millətimi sevir. Mən inanıram ki, sən seçiləsən, real seçkilərlə sən Milli Məclisdə. Burada bizə lazımsan, sən
artıq hazır kadrsan, artıq kənd təsərrüfatı mütəxəssisən. Yəni ki, kənd təsərrüfatımızın inkişafında sənin köməyin çox olacaqdı və onun məsləhəti ilə mən getdim. Yəni birinci müstəqil respublikamızın birinci Milli Məclisə seçkilərində, yəni ki, ilk deputatlarından biri mən oldum. 5 il onunla yenidən mən birlikdə çalışdım. Bu ərəfədə mən yəni birinci hakimiyyət dövründə kənd təsərrüfatı institutunu mən işləyə-işləyə bitirmişdim. Onun ikinci ali təhsil almağı prezident aparatı yanında universiteti onun məsləhəti ilə mən getdim. Elə prezident aparatında da sənədlərimi hazırlatdı və Tərvan ikinci təhsil alsın. Yəni orada bələdiyyə yəni idarə etmə fakültəsini bitirdim. O məni hər bir sahədə mənə diqqət göstərirdi. Mən demirəm bir təhsilimdə, bir ziyalı kimi inkişafımda, yəni o istəmirdi mən elə passiv bir kənd təsərrüfatında çalışan bir kənd qızı kimi qalım. O mənim hər bir cəhətimə diqqət göstərirdi. Adi bir şey deyim ki, onun diqqəti nədir? O bütün Azərbaycan qadınlarını istəyirdi, daha gözəl görünsünlər, daha savadlı olsunlar, daha yaxşı inkişaf etsinlər. Nəinki kənd təsərrüfatında. Kənd təsərrüfatında çalışan qızlarımız o vaxtı. Nə qədər təhsil aldılar, savadlandılar, göndərilirdi müxtəlif məktəblərə. Niyə şəhərlərdə olmalıdır? Qoy kəndlərimizə də olsun, ucqar rayonlarımızda da olsun. Bunları o hamısı özü diqqət göstərirdi. Bir dəfə Brejnev, bir xatirə kimi bunu danışacağım, vaxtınızı alıram, üzr istəyirəm. Brejnev Azərbaycana gəlir. Mənə xəbər verdilər ki, siz prezidiumdə oturasınız. Tapşırıq budur ki, yəni səliqəli olmalısınız, Azərbaycanı təmsil edirsiniz prezidiumda, Azərbaycan qadını kimi. Də elə olsun ki, yəni bu diqqət cəlb eləsin. Mən dedim, nə mənada? Yəni ki, geyim iş qadını kimi olmalıdır, yəni törtökülü olmamalıdır, yəni dərdə. İndi mən də bilirdim, artıq mən püxtələşmişdim, onun liseral sevdi deputat olmuşdum, bilirdim, nədir, nə olsun, kənddə yaşamaq, indi kənd qızlarımız elə geyinir ki, şəhər qızlarımızdan iş fərqlənmirlər. O dövrdə də elə idi. Mən bir kostüm geyinmişdim, bunu bir xatirə kimi və onun qadınlarımıza olan diqqəti kimi qəbul etsin tamaşaçılarımız da sizdə. Bir kostüm geyindim, rəsmi bir kostüm idi. Xeyr, tünd karışvi, yəni ki, deyilir, şokoladı rəbir. Mən də sezon pambıq yığımından çıxmışdım. Qara qızıydım, onsuz da arıq cılız qızıydım. İndi də laf belə cılızlaşmışdım, rəngim də qapqara, günəşdən qapqara olmuşdu. Bu kostüm məni tamamilə, bu paltarın rəngi məni tamamilə boğurdu. Biz prezidiuma hələ əyləşməmiş prezidiumda Brejnevlə gəldi. Bir-bir qonaqları, arxada duran qonaqları təqdim elədi. Yəni, səhnə arxasında hamını təqdim eləyirdi. Bu bir-bir belə təqdim eləyəndə, mən də eseri Znaçoku, deputat Znaçoku yaxamda durmuşam. Brejnev belə diqqətlə gəldi mənim yaxama baxdı, ya, bu bizim dərsən deputatdır. Dedi, sizin deputat yox, bizim deputatdır. Yoldaş Brejnev, sizin deputat yox, bizim deputatdır. Bu eseri naxı Znaçoku idi, ona görə özünü öz üçün qəbul elədi. Bu keçdilər, bir-bir təqdim elədi ki, bəli də, bu istiral sovetin deputatıdır, mexanizatordur, əmək qəhrəmanıdır. Bunlar bir-bir təqdim eləyəcən insanları keçəndə mənim bir böyrümdə Lidiya xanım durubmuşdu, rəhmətlik o vaxtı Nəsimi rayon partiya komitəsinin katibi idi. Keçəndə ma belə ötəri dayandı ulu öndərimiz, dayandı belə idi. Səliqəli geyinmirsən, bir də bir kostümü geyinmir, rənginə düşmür. Belə təri keçir. Dedi ki, səliqəli geyinmirsən, amma bir də bu kostümü geyinmir, rənginə düşmür. Keçdi, bunu mən eşitdim. Bəlkə ətrafımdakilə iş əhəmiyyət vermədilər ki, Yıldız Əliyev mənə dedi. Mən də biraz duruxdum, dondum doğrusu, duruxdum, dondum ki, bu yəni, bir elementar şey, bu iki daşın arasında yəni ki, mənə deyir. Tez Lidiya xanım mənə... Siz zəhmətkeş Azərbaycan qadınının simasıydınız. Lidiya xanım mənə dedi ki, Yıldız Əliyev sənə nə dedi? Bu evdə bizə çağırdılar prezidiuma. Bir də fasilədə Lidiya xanım mənə dedi ki, o sənə nə dedi? Dedim Lidiya xanım, o mənə demədi. Bütün Azərbaycan qadınlarına dedi. O sözü mən elə qəbul elədim. Dedi ki, necə? Dedim ki, mən də
Evdən çıxanda mənə evdə də irad tutdular ki, bu kostyumu nə geyirsən? Yəni, rənginin tündləşən vaxtıdır. Bu kostyum da səni lap boğur. Mən o kostyumu bir dəyənimə geymədim, inanırsınız. Lidiya xanım dedi ki, mən də istədim bunu sizə deyəm. Daha önce neynəmək olardı, siz geyimsin. Yəni, bu dahi insanın Azərbaycan qadınına göstərdiyi diqqət və qayğı idi. Mən belə qəbul elədim bunu. Aydındır. Təmbələ o məni özünə bir mənəvi övladı kimi qəbul eləmişdi. Bunu bütün Azərbaycan bilir də. Mən onu özümə ata kimi, o mənə qızım demişdi. Ona görə mən onu böyük səmmi qəbul edirəm və bu xatirəni ona görə dedim ki, yəni o qadınlarımıza, qızlarımıza verdiyi dəyər kimi qiymətləndirsən bunu. Başqa cür yox. Məsum müəllim, bugün Azərbaycanın dilbər güşəsi olan Şuşada Qarabağ şikəstəsi səslənir. Ulu öndərin arzuladığı bir məqam. Qısa da olsa bu məsələyə toxunaq. Təbii. Deməli, 2020-ci il noyabrın 20-sində Ağdam qayıtdı. Dəmir yumruğun sayəsində bir güllə atılmadandı. Cənab prezident ora gedib qayıdandan sonra mən öz yetirmən təyyar bayramı falan biz getdik 5 gün sonra Ağdama. Və təbii ki, Ağdama girdik. Şəhərə girdik, amma şəhər falan yoxdur. Şəhər yoxdur. O, möhtəşəm qoyub çıxdığımız Ağdamdan əsər əlaməti yoxdur. Bir dənə o dram teatrının qabaq fasadı ilə, bir də məscidlə bilirsən ki, bura haradır. Və biz məscidə girdik. Mən ömrümdə heç vaxt azam verməmişdim. İlk dəfə orada getdim, azam verdim. Və 30 il sonra o azanı mən verdim orada. Yəni, düşünməmişdim ki, xanimdə sənət insaniyəm. Və o da bir, Allaha bir təşəkkür idi əlbəttə ki, o şəhidlərin ruhuna. Bir gözümüz gülürdü, bir ağlayırdı. Ona görə ki, o bir xərasim idi də, tamam yerinə yeksənləmişdilər. Və üç gün sonra biz Hikmət müəllim xarici səfirləri ora dəvət elədi və mənə dəvət elədi ki, onlara bir kiçik bir konsert verək. Və o dram teatrının qarşısında, o xarabalıq meydanda, orada mən onlara bir konsert verdim. Sonra, deməli, biz oradan qayıdanda, Bərdədə biz döndük belə səfirlərinə bir yemək yedik. Orada, biləm desəm, ya Niderlandın, ya hansı ölkənin səfir idi, mənə sual verdi ki, belə tərcüməsi ilə. Dedi, sən oxuyurdun, amma gülürdün də, belə. Niyə gülürdün? Orada bir gül, yəni, sevniləsi bir şey yox idi axı da, ətraf hamısı xaraba filan. Dedim, Hikmət müəllim, onu deyin ki, mən burada doğulmuşam, səsi burada qazanmışam. 30 il həsrət qaldığım torpağa qovuşmuşam və onunla diyanıb oxuyurdum. Səni xarabalıq dedim saydığım torpaq mənim üçün dünyanın ən möhtəşəm səhnəsi idi. Və şəhid ailəsiyəm. Və bəli, o məndən üzr istədi. Və siz onlar onu başa düşməzdilər ki, o hissi, yəni o 30 il, biz həmişə o bizim kəndimizin Sultan Muhit təpəsində mən çıxırdım, oradan Şahbulağa baxırdım, o duman olmayanda görsənirdi də, bilirsiniz. Tarih mənim yaxşı bilim. Düşürdüm ki, ilahi, mən dünyanın bütün ölkədənə gedirəm, buradan bura əlimi uzatsam çatar da, bu torpağa mən gedə bilmirəm. O dörd yolda bir dənə belə post qoymuşlar, mümkün də öldü də, təbii ki. Müxtəlif səbəblər var, əlbəttə. Çox adam bizi qınıyırdı, bəyək Azər müəllim dedi. Hətta qardaşımız Türkiyədə olan, biz gedəndə deyilə kəşir, nə oldu? Bir balaca bir erməni ilə bacarmırsınız da, ala bilmirsiniz. Amma biz onu başa sala bilmirdik ki, söhbət o balaca millətdən getmir. Onun arxasında böyük güclər vardı, əlbəttə ki. Böyük siyasətlər vardı, imkan vermirdilər də. Necə ki, bugün bəyək də Azər müəllim dedi, heç kim öz torpağını ala bilməyib. Yalnız o bizim dövlət başçımızın müdürlük siyasətinin nəticəsində ki, reallıq gəldi, yetişdi, biz torpağımızı aldıq. Və orada Ağdamın təməl qoyma mərasimi idi. Orada mən də çıxış elədim. Həm də bir şəhid ailəsi kimi. Və mənim qardaşımın oğlu bilsizdə 30 gün döyüşdü, 99 gün təyinatlı idi. 44 günü müharibədə Laçında şəhid oldu. Təbii ki, onlar hamısı bizim övladlarımızdır. Və orada rəsmi hissədən sonra, təməl qoyma mərasimindən sonra Cənab prezident dedi ki, oxumayasınız burada. Təbii ki, o da musiqizat deyə oxuyur. Təbii ki, hərəmiz mənə dedi, buyur. Və Qarabağ şikəstəsi. Yəni, o, bilsiniz, əslində o oxumaq deyildi. Bilsiniz, o içimizdən ağlamaq. Bilmirsən, də o üsyan mı deyim? Torpaq, sanki torpaq bizdən küsmüşdü. O torpağın könlünü ağırdıq biz. Hətta o yadınızda da, o həmən o 28-də o dram teatrın qabandakı o səfirlərinin konsertdə Aqil Abbas, üzvüsdən bizim bir hörmətli millət vəkilimiz, o paltosunu belə götdə atdı, Şuşanın dağlarını oxuyurdum. O başladı oynamağa. Qarabağ futbol klubunun da bütün
komandası oradaydı. Orada da başta qoşuldular buna. Orada çox insan başa düşmədi ki, niyə oynayır o? Bilirsiniz, insan torpağına qovuşmuşdu. Onu sözlə ifadə eləmək, həm bizim üçün, həm o oynayanlar üçün, həm orada iştirak edənlər üçün, hələ o minadan təmizlənməmişdi. Xüsusi bir dənə belə cığır idi hazırlanmışdı. Hətta futbol komandasının rəhbəri, orada nara ağacları vardı çoxlu. O istədi ki, nara qırsın, dedilər, qayıt, sən neyin isə, hamısı minada. Yəni ki, o heç kimin amma gözündə bir qorxu yox idi. O, torpaq bizi çağırır. Torpaq, bəli. Təşəkkür edirəm. Yəni, şükür bu günümüzə. Şükür bu günümüzə. Təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm. Və bir daha minnətdarımı bildirirəm ki, vaxt ayırdınız. Bugünkü gündə bizimlə birgə olduz, üz-üzə proqramında olduz, Dünya Televiziyasına gəldiniz. Minnətdarım sizə. Nə qədər Azərbaycan var, Ulu Öndər hər zaman yaşayacaq. Tarix yazan bir şəxsiyyət, tarix yaradan bir şəxsiyyət. Mən bizi izləyən bütün televiziya tamaşaçılarına dərin təşəkkürümü bildirirəm. Və bir daha qeyd etmək istərdim, bugünkü efrimizin qonaqları Tahir müəllim Rzayev, Aqrar Siyasət Komitəsinin sədri, Milli Məclisin deputatı, Azər müəllim Badamov, Milli Məclisin deputatı, İqtisadi Siyasət Sənaye Sahibkarlıq Komitəsinin sədri müavini. Tərlan xanım Musayeva, iki dəfə SSR Ali Sovetinin, eyni zamanda bir dəfə də müstəqil Azərbaycanın deputatı seçilmiş bir şəxs. Və Mənsum müəllim İbrahimov, Azərbaycan Respublikasının xalq artisti, professor. Hər birinizə təşəkkür edirəm. Bugünkü efrimiz üz-üzə proqramının xüsusi buraxılışı idi. Bilirsiniz ki, hər zaman biz 50 dəqiqə ilə sizinlə görüşə gəlirik. Amma bugün 2 saat sizinlə üz-üzə olduq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Sağ olun.